Alo deməyiniz kifayətdir. Lale Azərtaş yanınızdadır. Onu bağışlamaq olar mı? Bu bir ailə faciəsidir. Dedim ki, aydın olmadı sənə. Erkən nikahın növbəti qurbanı. Yüzlərlə, minlərlə toy tarixləri təxirə düşdü az yaşlılar üçün. Nişan geri qayıt. Bu balalarımızı xilas edərik. Onlar bizim sabahımız, gələcəyimizdir. Deyilən bütün sözlər bu dairədə həyata keçirilir. Çox xahiş edirəm, yaxınlaşasız bura. Cavid itən günü. Nə görmüsən? Kimə nə demisən? Mən aldım! Nəsir barəsi tapaq? Tapdıq sənin qızını. Tapdıq! Təbrik edirəm! Əfsanəni axtarıb tapdıq. Axtarış genişləndirilir. Öz mini avtomobilinlə heç vaxt bu kəndi tərk eləmir. Sən ölüm, et küçələrdə. Tamam, tamam. Yalan dedi, Dormotu. Mahir, bugünə qədər mənə yalan danışmıqam. Bəli. Şəhid anasının üzü güldü. Mənim üçün ən böyük xoşbəxtlik budur. Mənim simam həyatı boyu dəyişməyəcək deyə təsir dairəsinin məqsədi heç vaxt dəyişməyəcək. Dərhal çəkilişə çıxsınlar. Çünki bir yerdə görüldüyü deyilir. İtkin düşən knyazdan xəbər gəldi. Çəkiliş qrupumuz deyilən ünvanlara yollandı. 6 aydır itkin düşən qniyazı sonuncu dəfə harada görüblər? Ərazidə görsəndiyi bildirildi və biz də dərhal bu əraziyə gəldik. Birazdan. Mübahisə. Mən işkəncə verirsən burada. Qız lazımdır. Mən işkəncə verirsən. Mən işkəncə verirəm. Gərginlik. Ağlayır. O qız deyir, mən pis günlər yaşadır. Aaa! Əzət, mən dayandıraram, axtarışı. Qalma qal. Əzətin sözləri hər kəsi hövsələdən çıxardı. Sənə də yaxşı yol deyərəm, göndərərəm, yaşına hörmət edirəm. Ekspertlər arasında mübahisə düşdü. Sana deyirik ağla. Yo, Şəfqət, sana deyirik ağla. Yo, ağla məsələsi deyir, məsələn, kövrək. Bəs Sara, Əzətlə üz-üzə gəlməyə razılaşacaqmı? Saranın yaşadığı evi, şəraiti, hər şeyi göstərəcək. Birazdan. Bir vaxtlar Saranın gülüş səslərinin gəldiyi ev indi şovulların məskəninə çevrilib. Saranın böyüdüyü evdə əməkdaşlarımız hansı sənədləri aşkarladılar? Lale Azərtaş, Əzətin qızını övladlığa götürən qadının şəklini göstərəcək. Saranın sənin qızın olması detalları, nüansları getdikcə daha çox alır. Birazdan. Təşəkkür edirəm. Maşallah, bugün studiya çox pozitivdir. Günlərin ən gözəlindəyik, cümə günündəyik. Düzdür, dünən efir çox tədirgin idi və şübhəm yoxdur ki, dünənki gərginlik bugün də davam edəcək. Çünki mövzu yenə Əzət və onun 39 il sonra qızıyam deyib studiyaya gələn Saradan gedəcək. Amma bundan öncə əməkdaşlarımdan bir ricam var. Dostlar. Cavidlə bağlı bütün informasiyaları yenidən masam üzərinə, löfəni isə yenidən studiyaya gətirin. Geri qaytarın. Thank you.
çiçəklərim bəzilərinə ünvanlanır, şamil edilir. Düşündünüz ki, unutdum, deyil mi? Düşündünüz ki, mövzunu bağladım, deyil mi? Və yaxud da ismarışlar göndərdiniz, mesajlar yazdınız. Düşündünüz ki, susturuldum, deyil mi? Təəssüf. Təəssüf ki, bu cür düşündünüz. Nə unutmadım, nə dayanmadım, nə də susturulmadım. Bu mümkün deyil. Sadəcə işin gedişatına sırf yardım məqsədi ilə müvəqqəti olaraq mövzuya toxunmadım. Buradan bir fotonu da çıxaracağım. Qalanı qalacaq. Və bircə onu demək istəyirəm. Pakizə Anagil də burada təsir dairəsində olacaq. Çünki bir yerdə görüldüyü deyilir. İtkin düşən Knyazdan xəbər gəldi. Çəkiliş qrupumuz deyilən ünvanlara yollandı. 6 aydır itkin düşən Knyazı sonuncu dəfə harda görüblər? Ərazidə görsəndiyi bildirildi və biz də dərhal bu əraziyə gəldik. Birazdan. Axtarışımızı davam etdirəcəyik. Oğlu buradadır. Dünəndən etibarən bugün təkrar eyni məkanda olmuşuq, axtarışlar aparmışıq. Hamısını bir-bir diqqətə çatdıracağıq və təbii ki, axtarışların fonunda bütün ailə problemləri, münaqişələrin nizamlanması fonunda yardımları da əskitməyəcəyik. Buna da davam edəcəyik. Hələ-hələ söhbət insanların sağlamlığından və hələ-hələ ötəsi olan, çünki insan öz sağlığından ötə bir tək nimətə qurban deyər hər şey, o da evladdır. Evlad payı olsun deyə, evlad sahibi olsun deyə hər kəs mübarizəmizi davam etdirəcək. Xoş gəlmişsiniz. Çox sağ olun. Çox gözəl xanımsınız, bunu mütləq deməliyəm. 41 yaş var, deyilmi, Yeganə xanım? Sizin də 45, Ramin Hüseynov və Yeganə Sadıqova. Neçə ildə ailəlisiniz? 26 ildə. 26 il, maşallah. Evlad? Olmur. Olmur. Olub qucağına mala bilməmsən, ümumiyyətlə olmayıb mı? Ümumiyyətlə olmayıb. Ümumiyyətlə olmayıb. Müalicə? Çox. Mikrofona danışa. Məsələn, nə qədər? 26 ilin yəqin ki, siz 20 ilini elə müalicələrlə həkimlərdə olun. Gəzmədiyimiz ölkələ qalmayıb. Hətta gəzmədiyim ölkə qalmayıb. İrandan belə getmişik. İran və digər ölkələrə də getmişsiniz ki, yetər ki, qucağınıza körpə alasınız. Nə deyirdilər, nə problem kimi? Olacaq, olacaq deyirdilər, yəni... Ciddi bir şey yoxdur mu deyirdilər, yoxsa nəsə ciddi bir problem var, müalicədə qalacaqsınız mı? Dəqiq informasiyayı vermədilər. Heç sizə dərdinizin nə olduğunu demədilər. Bildiyiniz odur ki, 26 ildir
siz getdiyiniz bütün kapılardan boş qayıtmısınız. Bəli, bəli. Artıq demək olar ki, ümidimizi üzmüşdük, sonra sizi verdik, sonra Yeganə xanımı gördük, yenidən ümidləndik. Aha. Məncə Yeganə xanım elə öz adaşına doğru, doğru gəlibdir. Və inşallah bir gün mütləq İnşallah. Nəticəsini görəcək. Sizi təbii ki, ona əmanət edəcəyik. Yeganə xanım, dəvət edirik bura. Xoş gəlmişsiniz. Xoş geldiniz. Çok sağ olun. Yeganə xanım, 26 il özünüz eşidirdiniz, buradaydınız. Təbii ki, biz 40 ilin mübarizəsinin nəticəsiz olub sizdə nəticə gördüyünü görmüşük. Ona görə 26 ilə nisbətən rahatlığım var. Amma təbii ki, biz hələ problemin nədə olduğunu aktaracaq. Bəli, düz deyirsiniz. Buradan hər bir kəsi demək istəyirəm ki, ilk öncə əgər mənə əmanət edirsinizsə, bu demək deyil ki, bizə əmanət etdinizsə, biz həmin deyəcək ki, övlad sahibi olasınız. Bəli, ilk öncə hər ikisini alacaq, müayinə edəcəyik. İstəyir bəy olsun, istəyir xanım olsun, bütün sorunlarını çözəcəyik. Və gələn verilişdə deyə biləcəyik ki, artıq bunları... Hansı problemləri var idi, hansı səbəbdən övlad sahibi ola bilmirdilər, ondan sonra rahat şəkildə ki, övlad sahibi olacaqlar, olmayacaqlar gələn veriliş üçün mən buradan söyləyə bilərəm. Yəni, bugün pasiyent gəlirsə, bəzən görürsən sizin verilişə və yaxud da mənə müraciət edirlərsə, həmin elə bilirlər ki, elə övlad sahibi olmaq asandır. Adınızı çəkdimsə, mütləq ki... Amma bəzən görürsən ki, hər iki cütlükdə bir problem olur. O problemləri hər ikisini çözmək, problemləri aradan qaldırmaq lazımdır. Ondan sonra rahat şəkildə deyə bilirik ki, artıq biz sizə övlad verə biləcəyik problem. Allahın böyüklüyünə min şükür, Gəncədən son vaxtlar bizə daha çox müraciətlər olmuşdu. Dün sırağı, iki gün bundan öncə ayın üçündə. O qədər hətta belə demişdilər ki, daşın övladı olar, sizin övladınız olmaz. Oturmuşdular evdə, azospermi xəstəsi idi, biz etmişdik 12-ci günü, test əməliyyatı verdi, onlara sevindirdik, övladları var, bəli. Ay, maşallah, Yeganə xanım. Hamısında... Ayın 7-si 6 nəfərdən xəbər gözləyirik. Ay, inşallah, bu gözəl ayda, Ramazan ayıdır. Bəli, Ramazan ayıdır, gözəl Novruz bayramı idi, almışdıq. O, necə deyərlər, Novruz gələndə hər biri ağac, o, çiçək, torpaq yenidən oyanır. Biz də o ayda aldıq, bəli, yenidən oyanış başlandı, getmədikləri yeri yox idi. İran, Türkiyə, hətta belə Moskvaya qədər getmişdilər. Allahın böyüklüyünə min şükür. Bilirsiniz ki, azospermi xəstələr bizdikdi. Biz Rozini gətirdik. Və bir də buradan demək istəyirəm ki, hər bir izləyiciyə çox xahiş edirəm. Azospermi deyilən zaman tək sperma deyil, sıfır deyil. Orada morfologiyası çox önəmlidir. Ola bilər ki, orada baş var, quyruq yox, quyruq var, baş yox. Və yaxud da hər hansı bir... tamam, morfologiyanın DNK-sında problem var. Bəzən pasiyent gəlir, deyir ki, mən də azospermi idi, amma hamilə qaldım, qaldınız. Xanımınızın immuniteti güclü idi, sonra da hər hansı birimiz şəhərdə gəzən zaman bir əlil uşaq görürük. Səbəbi nədir? Həmin xanımın immuniteti güclü olub, amma azospermi olub, dünyaya gələn uşaq Artıq əlil olaraq gəlib. Bunları da nəzərə almaq lazımdır. Onun üçün hər iki cütlük tam yoxlandıqdan sonra gələn veriliş vaxtı mən sizə xəbər verə bilərim ki, problemləri nə idi? O zaman bir həftə sonra siz bizə artıq cavabı deyəcəksiniz. Bizə müraciət edəcəklər. Nədir problemlərini çözüb sizə məlumat verəcək. Ümid edək ki, şad xəbərdən. Çünki əgər bugünlər Ramazan günləridirsə, inşallah gələn həftən bugünü Ramazan bayramı günləri olacaq. Sevinclərinə sevinç qata bilərik, bayramlarına bayram qata bilərik. Hər halda artıq sizə əmanətdirlər, Allaha da əmanət olun hamınız. İnşallah ümid edirəm ki, gəlib yaxşı xəbər verəcək. Nədən seçimdə belə bir his var? Amma yenə də Yeganə xanımın müayinələrindən və deyəcəklərindən çox şey asılıdır. Keçin, əyləşin, inşallah sizi sevindirə bilərik. Mən istəyərəm hər kəsə müraciət edək bizim səfərlərimizlə bağlı. Bəli, buyurun. Şəki ilə Şəmkirə müraciət edirik. Biz sizə gəlirik ayın 27-si, 28-i. Buyurun, hər hansı bir probleminiz varsa, istəyir ginekoloji, istəyir hamiləlikdə və yaxud da sonsuzluq barəsində probleminiz vardırsa,
embriyologla beraber gəlirik. Bizə müraciət edə bilərsiniz. Biz öz sizin yerinizdə yoxlayıb, müayinələri keçib, sizin problemlərinizi həll edəcəyik. Onun üçün də buyurub, müraciət edə bilərsiniz. Təşəkkürlər Yeganə xanım. Mən də orada olacağım və demək istəyirəm ki, Yeganə xanım da tək gəlməyəcək. Türkiyəli embriyologumuz Yusufcan Bekçi ilə birlikdə olacaq. Ona görə də biz cütlüklərə müraciət edirik. Evlat sahibi olmaq hər kəs, istəyən hər kəs. 27 aprel Şəmkir Şans, 28 apreldə Şəki Alfamed'də. Yeganə xanımın əlaqə nömrələri də 0-75-120-97-97-dir. Əlaqə saxlaya və təbii ki, yazılıb görüşümüzə gələ bilərsiniz. Bizimlə birlikdə Röya Musayeva da Şəmkir və Şəki səfərlərində olacaq. Vertebrolog osteopatımızdır. Anadvanil metodundan istifadə edərək iflic, uşaq serebral iflici, skalyoz, asixandroz və kifoz kimi problemlərin aradan qaldırılması üçün sizin yanınızda olacaq. 055-077-763-46-66-dan da Röya xanımın qəbuluna yazıla bilərsiniz. Diqqət üçün təşəkkür edirik və təbii ki, tərəfdaşlara da təşəkkürüm var. İstanbul ENES Təsir Dairəsinin xüsusi sponsorlarından biridir. Türkiyənin Uşaq Ortoped Akademiyası həkim dosenti doktor Barış Görgün 0-18 yaş aralıqlı uşaq və yeniyetmələrin qəbulunu həyata keçirəcək. Pediatrik ortopediya, ortopedik travmalar doğuşdan və ya sonradan qazanılmış deformasiyalar, buç yana problemləri, diz oynağı problemləri, serebral iflic, boy uzatması, ayaq əyriliklərinin düzəldilməsi və daha çoxu ilə bağlı siz ona müraciət edə bilərsiniz. İstanbul ENES-in əlaqə nömrələrini ekranda görürsünüz. Çox uyğun bir lokasiyada yerləşir və yaxınlaşıb da qəbullara yazıla bilərsiniz. Günay Əliyevaya təşəkkür edirik. Bizim oftalmoloqumuzdur, bizim cərrahımızdır və oftalmologiya sayəsində gözünüzlə bağlı sizi narahat edə biləcək istənilən problemlə yaxınlaşa bilərsiniz. Müayinə, müalicə və cərrahi əməliyyatları da özü həyata keçirir. Xüsusən də uşaqlarla bağlı biz hər zaman vurğuluyuruq ki, bu bir ilk mərkəzdir ki, miopiya lazer mərkəzi olaraq defox linzalardan istifadə edirlər və uşaqları eynəkdən tam azad edirlər. Narınc Psixologiya Mərkəzinə təşəkkür edirik. 6-7 aprel tarixlərində 6-cı Beynəlxalq Ailə və Uşaq Psixologiyası konferansı olacaq ki, siz də qatılın deyirik və kim ki bu zəngin proqram və biliklə dolu 2 gündə iştirak etmək istəyirsə, ödənişi 70 manat və tələbələrə də 60 manatdır, amma öncədən qeydiyyatdan keçməyiniz mütləqdir deyirik. Doktor Günay Rəhimovaya təşəkkür edirik. Azərbaycanda 10 ildən çoxdur ki, fəaliyyət göstərən aritmologiya bölümünün rəhbəri olan doktor Günay Rəhimova professor Ata Kırılmazla birgə həm əməliyyat, həm də müalicə yolu ilə ürək çatışmazlığı və aritmiyaların müalicəsi ilə məşğuldur. Həmçinin bölümdə ürək cihazlarının implantasiyası aparılır, əməliyyatlar icbari tibbi sığorta əsasında həyata keçirilir. Kamil Cəfərova təşəkkür edirik. Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universiteti qulaq burun boğaz kafedrasının məzunu olan, Türkiyədə ixtisaslaşan və dəfələrlə Türkiyədə məruzəçi qismində çıxışlar edən lore estetik cərrah tibb elmləri üzrə fəlsəfə doktoru Kamil Cəfərov rinoplastika, təkrar rinoplastika, haymarit, frontit, etmoidit, sfenoidit, xoruldamanın aradan qaldırılması, tənəffüs yolu larından yad cisimlərin çıxarılması əməliyyatını icra edir. Leyla Medikala təşəkkür edirik. Bir daha xatırlatmaq istəyirik ki, Leyla Medical Center-ın pediatriya mərkəzi balaca balalarımız üçün yenilənərək tam böyüyüb. 3 mərtəbədən ibarət hər cür avadanlıqla təchiz edilmiş bu mərkəzə Türkiyədə 2 dəfə uzmanlıq üzrə təhsil almış peşəkar həkim doktor Kamil Şərifov rəhbərlik edir. Balalarınızla bağlı istənilən problemdə doktorumuza güvənə bilərsiniz. 7/24 fasiləsiz xidmət göstərirlər. Evə də dəvət etsəz xidmət göstərirlər evdə və təbii ki, transport küvəz xidmətindən də istifadə edə bilərsiniz. Slavyankaya təşəkkür edirik. 20 ildən çoxdur ki, təbii bulaq suları ilə məşhur ailənizdən biri olan Slavyanka həm də bizim tərəfdaşlarımızdan biridir. Rahatlıqla ala və içə bilərsiniz. Su həyatdır. Çalışın gündə çox-çox su için. Nuş olsun deyirik və biz davam edirik axtarışımızla. Oğlu Sərhan yenə də bizimlə birlikdədir. Knyazın. Hər hansı məlumat olarsa, qızı da buradadır. Yenə də bizimlə bölüşməyə çağırıram izləyicilərimizi. Dünən bizə zəng gəldi, veriliş gedə-gedə. Dedilər ki, bax, buradaydı bir neçə dəqiqə öncə. Və mən dərhal dedim ki, Sərxan, dur, biz ora gedirik. Və biz birlikdə Memar Əcəmi metro stansiyası tərəfə getdik. Axtarışları apardıq, sadəcə axtarış aparmadıq, həm də əlimizdə Knyazın fotolarını götürmüşdük. Bütün İAŞ obyektlərinə, bütün ictimai obyektlərdə, bütün insanların çox-çox müraciət etdiyi obyektlərdən xahiş etdik ki, onların sahiblərindən Knyazın fotolarını orada
nümayişini həyata keçirsinlər ki, kimsə görərsə, kimsə tanıyarsa axtarıldığını bilsin və təbii ki, bizim qaynar xəttimiz və buradan bir də səslənirik, unutmayaq 102 nömrəsini, biz bir şey olarsa, başımıza bir iş gələrsə, qaynar xəttir təhlükəsimizi qoruyan polislərimizə mütləq ki, məlumat verin deyirik. Daxili İşlər Nazirliyinin qaynar xəttinə zəng edin. Beləliklə, zəng gələn kimi getdik və nələrlə qarşılaşdıq? Axtarıq da, adı Kinyazdır. 6 aydır evdən çıxıbdır, bir də geri qayıtmıyor. Yəni görənlər də deyir ki, 20 yanvar ərazisində, üçün kurgu ərazisində görmüşüm. Valla görməmişəm, yalancı olaraq. Yəni görsünüz bizimlə mütləq əlaqəyəsində. Problem yoxdur, problem yoxdur. Görsəz və yaxud da ki, bəlkə kimsə buna qoysaz, görsə və ki, tanısa bizlə əlaqə saxlasın. Olar belə. Olar, problem yoxdur. Çox sağ olun, təşəkkürlər. Sağ olun. Qaynar xəttimizə gələn məlumatlar budur ki, kişi bu ərazidə görsənibdir. Yox, yox, qardaşım. Burada da işləyirik özümüz zaten, yəni nəsə də olsa məlumat verərik, narahat olun. Çox sağ olun. Bəlkə şəkilə baxsanız, haradasa görmüş olarsınız, yadınıza bir sala bilərsiniz, zəhmət olmasa. Yox, abim, tanımlar. Deməli, evdən gedib itibsi. Bəli, bəli, evdən çıxıb 6 ay öncə və bir daha geri qayıtmıqdır. Oğul da yanımıza da hal-hazırda. Nömrələrdir bu. Bizim qaynar xətti nömrələrdir. Zəhmət olmasa görsəz əgər və yaxud da ki, haradasa rastımıza çıxsa bizlə əlaqə saxlayır. Bir də monitora verin zəhmət olmasa. Son dəqiqə bir xəbərimiz var. Fotonu mən baxmaq istəyirəm sadəcə. Bir izləyici. Baxın, biz dünən müraciət etdik və dedik ki, gördüyünüz an bizə fotosunu atın. Biz baxaq görək odurmu, yoxsa o deyilmi? Çünki oxşarı var dedilər və mən bir də gətirim monitora. Bənziyir. Bənziyir. Oğlu deyirdi ki, oxşarları çoxdur. Bənziyir. Amma mən oğlu daha yaxşı tanıyacaq. Mən oğlundan soruşum ən yaxşısı. Sərxan, yaxınlaş zəhmət olmasa. Avtobusda görüblər indi. Xeyr, xeyr, atan deyil. Atan deyil? Xeyr, xeyr. Amma bənziyir, bax. Bənziyir, amma o deyilmiş. Xeyr. Tamam. Dəqiq deyil də. Xeyr, xeyr, xeyr. Atandır, əlada dəqiq deyəcəksə, amma mən bir də dəqiqləşdirməz. Amma qaş, üz, burun nə qədər? Mən yenə də təşəkkür edirəm həmin tamaşaçıya diqqətinə görə göstərdi. Yəni, studiyadakı izləyiciyə də göstərə bilərəm. Çünki başqa adamdır deyə tamaşaçıya çox göstərə bilməyəcəm. Bənziyir. Mən bir daha deyirəm, izləyici həssaslığıdır, duyarlığıdır, minnətdaram, amma daha diqqətli olaq və gördüyümüz an, tanıdığımız an təsir dairəsinin qaynar xəttinə onun fotosunu ataq. Mən bənzətdim, amma oğlu dedi ki, yox, o deyil. Bu, o deməkdir ki, doğrudan da onun bənzərləri var. Bəli, çoxdur, bənzərləri var. İnşallah kitablar. İnşallah. Ümid edək. Amma çox qəribə deyə, bax, oğlu burada, qızı burada. İnsanın indi təbii ki, evladı qədər əziz heç kim yoxdur da. Amma bunun qardaşı, özü də deyirlər, bələdiyə sədridir evlaqda. Yəni, tamam da, başa düşürəm. İnsan vəzifə yaxşı şeydir. Bələdiyədə sədr olmaq çox yaxşı bir duyğudur. İnsana xidmət edirsən, həmin ərazidəki insanlara, qayda, qanun, bunları başa düşürəm. Amma indi bilirəm, onu da başa düşürəm ki, evlad sahib çıxa bilmir, qardaş necə sahib çıxsın. Amma neçə gündür qardaş axtarılır,
Qardaş bacı deyilən bəndədən bir səs çıxmır. Heç mi maraqlanmırlar, heç mi bu adamın önəmi yoxdur? Bəlkə də bilirdilər onun sonu bu olacaq, amma istənilən halda siz onunla eyni bətində böyümüşsünüz, qardaşsınız, eyni qanı daşıyırsınız. Mənə çatmaz valla belə şeylər. Olur ki, artıq onunla bacarmırlar və elə bir ki, sanki silib atırlar, silirlər. Onu başa düşürəm, silib atırlar. Amma yenə də. Mən keçən dəfə dedim, bir də təkrar eləyirəm ki, mən Sərxan sizin anavıza minnətdarım bildirəm. Görün necə övladlar böyüdüb ki, necə övladlar böyüdüb. Bugün atalıq görməyiblər o uşaqlar ondan. Ancaq bu gün atalarını axtarırlar. Çox sağ olun. Mən də razıyam. Bab belə bir tərbiyə verib sizə. Çox sağ olun. Fikirləri bilməm, amma bundan çox razıyam. Ümumiyyətlə, uşaqlar atalarıdır, görürsünüzmü? İnsan doğması olanda ata bilmir. Mən ona görə deyirəm ki, qardaş niyə atsın? Qardaş doğma deyilmi? Qardaş da axtarmalıdır. Amma biz axtarırıq, biz axtarışı davam etdiririk. Sadəcə dünən deyil, bax Sərxan, dünən sənlə getdik, bizim üçün iş bitmədi. Bizə dedilər ki, adətən içki alüdəçisi olan adamlar səhər saatlarında o məkana toplaşırlar, içki içirlər və gün orta birdən ikidən sonra təəssüf. Bəli, dünən çox yeri gəzdik, sizin əməkdaşlarla, üçün qurubu, 20 yanvar, Şamaxinka, Əcəmi. Biz bugün də getmişik, Sərxan. Hətta bazarın içində bir qəsins adlanan yer var idi, orada gecə ilə qalan insanlar. Ki yatırlar orada bir neçə saatlıq və ya gecəlik. Orada baxdıq, maraqlandıq, dedi, xeyr, bu adam, belə bir insan burada olmayıb. Hətta siyahını açıda göstərdilər ki, belə bir adlı insan bura gəlməyib. Aha. Olmayıb burada. İndi mən yenə deyirəm, biz sizsiz də, çünki biz bu axtarışa başlamışıqsa sizi gözləməyəcəyik. Yenə orada olmuşuq ki, getməyə də davam edəcək. Tək sizin dediyiniz ərazidə deyil, daha geniş ərazində axtarış keçirmişik və həmən görüntüləri yenə təqdim edək. Bugünkü axtarışdan olan görüntüləri dünəni deyil. Bu ərazidə deyil, görsənibdir. Əgər görsəz, eləsiniz, qaynar xəttimizə ya da daxil işlər nazirinə məlumat verəsiniz. Bax, bax. Şəkilin bir dənəsini sizə verək, sizlə. O, problem deyil, deyilim, buralarda bir yerdə asab eləyir, problem deyil. Daxil işlər nazirinə müraciət edir. Problem deyil. Ya da ki, bizim qaynar xəttimin nömrələri var orada. Siz qaynar xəttin nömrəsi var burada, ya da 102 qaynar xəttinə məlumat verərik. Gələn zənglərə görə Kinyazı bu ərazidə görüblər. Valla, rastıma çıxmıyor. Rastıma çıxsa mən sizə xəbərdarlıq eləyərəm. Evlatlarına çox çətindir də, bütün variantlar da istisna deyil. Amma bir tək istəyirəm, o sağ olsun. Çünki bu cür adamların içki içib də haradasa yatıb bir də oyanmaması və kimsəsizdir. Üstündə nə sənədi yox, nə sübutu yox, kimliyinin bilinməməsi insanın içində qara şübhə toxumları əkir. Amma inşallah ki, belə olmaz. İnşallah ki, taparıq. Və mən düşünürəm ki, bizim əməkdaşlar artıq Tovuza da getməlidirlər. Biz sadəcə buradadır, buralarda görüldü deyə buralarda axtarışı deyil, Tovuzda da axtarışı aparmalıyıq. Biz başlayaq artıq Tovuzda. Harada yaşayıb, necə olub, nə vaxtdan yola çıxıb, aralarda görülmə ehtimalı var. Paralelində Yevlaqda axtarışı aparmalıyıq. Çünki ola bilər ki, nə zamansa ata evinə geri dönsün. Ola bilər. Ona görə Yevlaqda da, Nərmanabadda da axtarışlar aparmağa davam etdirək. Buyurun, Fatimə xanım. Biz, mən deyirəm, adam neçə vaxtı evindən çıxıb, çimir, eləmir, üzün tük basıb. Bəlkə insanlar onu tanımırlar, şəkilə baxırlar, oxşada bilmirlər. O da ola bilər. Çünki əgər pis bir hadisə olsaydı, çoxdan xəbər çıxmışdı. Bu şəxsiyyət vəsiqəsindəki şəkildir. Bəzən olub ki, bizə qızların, gənc qızların fotolarını veriblər, təkcə şəxsiyyət vəsiqəsi deyil. Müxtəlif partilərdəmi, nə bilim, ev tədbirlərində, çöldə, bilmirəm, part arxasında, bilmirəm harada, amma tapıb bura gətirəndə, məsələn, şəxsən mən demişəm
deyirəm ki, mən görsəm tanımazdım ki, bu odur. Bəs onu deyirəm. Çox dəyişik olur. Yaxşı olar ki, bunun bir belə şəxsiyyət yoxdur başqa fotosu. Necə atamızla bir şəkliniz yoxdur? Yoxdur. Yox, yoxdur, olmayıb. Yoxdur. Mən dəfələrlə istədim, dəfələrlə soruşdum. Eşidirəm sizi. Var idi, köhnə telefonlarımızda var idi, telefonu dəyişdi, hamısı olardı. İkimiz də dəyişdi telefonumuzu. Bəli, mən ümumiyyətlə telefon işlətmirəm. Telefon işlətmirsən? Xeyr, sağ olsun telefon işlətmirəm. Ümumiyyətlə telefon işlətmirsən? Xeyr. Yəni bugün uşaqların əlindən telefon düşmür? Yox, onun qəti marağı, həvəsi yoxdur. Mən işlətmirəm də, telefona marağım yoxdur. Bizim amma bu kişini tapmaqda böyük marağımız var. İnşallah ki, tapılar. Təbii ki, bu mənəvi maraqdır. Yəni, demək istəyirəm ki, biz hadisə olsaydı, tez yayılardı. Mən indi sadəcə Memar Əcəmi və yaxud Pirşağı 20 yanvar Xırdalan tərəfə deyil, bütün qovlara da müraciət edirəm buradan, Tovuza müraciət edirəm, Yevlaxa müraciət edirəm. Kim harda gördü dedisə, biz onsuz da getdik ora, amma biz görmədik. Yenə də yerini görən, bilən varsa, bax, bayaq yenə deyirəm, bax, bir foto göstərdilər, uzaqdan bənziyir, tamam, yaxına çox gətirib detalları baxanda, oğlu yox dedi. Amma qovlarda da kirayədə qalırmış. Günü 5 manatlıq evlərdə. Elə bir gün bir yerdə qalırmış, bir gün 3 manatlıq, bir gün 5 manatlıq. Bax, belə-belə yer-yurt dəyişirmiş. Ola bilər ki, sizin kiminsə indi qovlarda bizi izləyir, sizin evinizdə qalıb bu adam. Ola bilər ki, siz bilirsiniz o hansı istiqamətə getdi. Bütün informasiyaların bizlə bölüşülməsini istəyirik. Təbii ki, geniş izləyici kütləmizə çox inanırıq. Ki, bizə hər hansı informasiyaları ötürəcəklər. Bəli, xanım, olar bir söz deyəm. Buyur. Biz Tovuza gedəndə, qovlara gedəndə. Aha. Təbii ki, mən maşından enməmişdim. Qardaşımla yoldaşım, orada bir çayxana kimi bir yer var. Olar mı biraz yüksəkdən danışaq? Aha, orada çayxana kimi bir yer var. Əvvəl atamı elə bil ki, yoldaşımla qardaşım oradan gedib götürmüşdülər. Biz yaxınlaşanda orada 10 nəfər adam var idisə, hərə bir söz dedi. Biri dedi ki, nə bilim, 2 il bundan qabaq görmüşük. Biri dedi ki, valla, çox pis vəziyyətdə idi, onu sığınacağa yerləşdirdilər. Və mən təbii ki, sığınacaqla da əlaqə saxladım. Dedilər, belə bir insan yoxdur. Şəkilini də atdım, dedilər, belə bir insan yoxdur. Hə, kimsəsiz və başqa bir evə getdik, dedilər ki, valla, 5-6 ay bundan qabaq rəhmətə gedib, onu aparıb dəfin eləyiblər. Və hətta mən özüm aşağı öndüm ki, necə yana, harada dəfn ediblər? Bunlar hamısı Tovuzda mı deyilir? Bəli, hamısı. Biri dedi ki, qocalar evinə veriblər. Dəfn edən, soruşmadı mı? Yaş var, götürmürlər. Kim dəfn edirdi, dəfində kim şirak edirdi? Yox, dedi valla, 4-5 ay bundan qabaq. Dedi, o 4-5 ay bundan qabaq. Yəni, Allah uzaq etsin. Bu, ən axırıncı düşündüyünüz ehtimaldır. Amma kimsəsizlər qəbirstanlığında da dəfn edə bilərlər. Ona görə biz polis bölməsinə müraciət elədik. Bələdiyyə sədri, polis bölməsi, çox sağ olsunlar. Səhər süb saat 7-də bayram vaxtı idi, evdə o bizi qarşıladı. Dedi, valla, mənə belə bir məlumat verilməyibdi. Çox adam deyilə sığınacağa yerləşdiriblər. Biz getdik xəstəxanaya. Nə bilim? Getdiniz mi sığınacağa? Bəli, bəli, yox, sığınacağa getmədik, xeyr. Biz getdik xəstəxanaya, polisə. Polis dedi ki, Tovuz rayonunda sığınacaq yoxdur. Sığınacaq bir dönük Bakıdədir. Onun şəxsiyyət vəsiqəsi kimdədir? Özündə. Özündə. Ömür boyu özündə olur o vəsiqə. Şəxsiyyət vəsiqəsi var da. Bəli. Özündə şəxsiyyət vəsiqəsi. Bəli, bəli. Demək, kimliyi bilinir bu adamın. Ola bilər ki, sənədlərini itirib. Ona görə nə telefonu yoxdur, nə nömrəsi yoxdur. Çünki adam zamanında 6 ay qabağa qədər adama zəng çatırmış və balaları... O insan elə bir insandır ki, onun nömrəsi də yansa, yəni öz şəxsi nömrəsi yansa, o başqa nömrə almır, o öz nömrəsini çatdırır. O da Yevlağa gedib, öz nömrəsi adına onun nömrəsini çatdırmayıb, belə də davam eləyib, sənədsiz. Ola bilər, itirmə ehtimalı var. Adam içkilidir və haradasa düşürtmə və yaxud nəyinsə cümdə ilə kənara qoyma, çünki beyin o beyin deyil. Ola bilər, ola bilər ki, itirib. Ola bilər. Və haradasa kimsə görüb, heç kimin kim olduğu da bilir. Ən azından olsaydı yaxşı olardı ki, o Dinan xanım zəng eləmişdi ki, var. Ən azından oradakı kameraları açdırardıq, ora baxardıq. Onları biz müraciət etmişik. Təkim, bilib. Biz onu müraciət etmişik və onunla bağlı hər halda bir şübhələndiyimiz məqam olsa sizi dəvət edəcəyik. Siz də baxacaqsınız o məqamlara. Amma yenə də axtarış davam etdirilir. Knyazla bağlı bircə onu demək istəyirəm ki, təəssüf ki, içki düşkün olduğu deyilir. Amma bugün bizə bir nəfər də bir söz deyib onunla bağlı.
Bilmirəm nə dərəcədə real ola bilər, yoxsa o da mı bənzədir, yoxsa yox. Məsələn, adamın şəklini görən kimi dərhal bir söz deyib. Əməkdaşımız Fərhad göstərdikdə fotonu ki, bunu axtarırıq deyib ki, A, bunu mən sizdən qabaq axtarım. Hardadır bu? Sən niyə axtarırsan onu? Evladısan mı, yoxsa nə? Yox deyib. Mən bunu 3 ayda axtarıram. Bu mənim deyir, gözüm görə-görə buna yardım etmək qərarına gəldim. Pul vermək və mənim telefonumu uğurladı. Bəli. Belə bir iddia elədilər. Bilmirəm, nə dərəcədə bilirsiniz, qızım, heç kim qəbul etməz valideyni atası haqqında. Yox, məndə bir şey var, yəni ola bilər. Amma mənim atamın yerinə mən Quranı əl basaram ki, ola bilməz. Çox şey ola bilər. Gedək ki, məsələn, əl açar, pul istəyər, yardım istəyər. Pul istəyər, amma uğurluq eləməz. Amma bilmirəm, bax, bugün mən çalışacam, indi evə gedəndən sonra çalışacam, həftənin birinci günə qədər. Atamın yeni bir şəkilini əldə edim. Çünki bu şəkillə atamın indi bura gəlsə, qəti tanımazsınız. O zaman bizim işimiz çətinləşir. Yəni, ola bilər, oxşadı bunlar. Bax, özün deyirsən, bu şəkillə... Ola bilər, oxşadı bunlar. Bəlkə də bu şəkilini versələr, çoxdan tapılardı. Bəlkə də, fotolar, çünki bizi bilirsiniz, foto yayımlayan kimi zənglər gəlir. Tapılırdı həmişə. Bir gün içində mütləq ki, kimisə tapırıq biz. Ən əsas toylarda bəlkə olaraq, ondan tapılırdı. Ola bilər. Özü görə deyə, a, mənəm bu. Bu başqa məsələ, amma kənardan kim tanıya bilər onu? Təbii ki, sadə vətəndaşdır. Atam onun telefonunu götürübsə, atam tapalandan sonra o telefonu biz ikisini alıb verərik ona. Amma burdan yanıb ola bilməz, qəti ola bilməz. Tamam, bilirsən mi, bu iddiadır, deyilir, mən də demək məcburiyyətləm. Bizə belə bir şey deyilir. Əgər deyirsiniz ki, bu adam iskilidirsə, kiminsə telefonunu götürübsə, o da düz demir. Həmin o telefonu bu o qədər də texnologiyanın necə olduğunu bilmir ki, həmin o telefonda nələrə sitiləsin. O polisə müraciət etsəydi, həmin anda o telefonundan onu tapıb verə bilərdilər. Bu dəqiqədə çox adam knopal telefonu işlətmir, sensor işlədir. Onda sensordan başı çıxmır. Yox, gəlin bir söz deyim sizə, necə ola bilər? Götürə bilər və dəyər dəyməzinə. Çünki biz narkotik istifadəçilərinin, içki alibədəçilərinin zərərli vərdişlərə xərclədiyini bilirik. Mən demirəm, bu adamın da günahına girmək istəmirəm, amma istisna etmirəm açığı. Kimdir zəng edən? Knyazla bağlı zəngimiz var. Bugün gördüyünü deyirlər. Amma zənglər onun yaşadığına işarət edir. Çünki zəng edən hər kəs gördüyünü deyir. Görən insan yaxınlaşsın, adını soruşsun, şəkilini çəksin. Yəni, o insana xəsarət etkən deyil, heç kəsə etsin eləyən deyil, adını soruşsun. Lətfə xanım, nə yaman o güllərin nazı ilə oynuyorsan? İndi səni çağıracam bura, gülləri əlindən yerə qoymur, nazı ilə oynuyor o güllərin. Qoy bir, mən Xalidə xanıma salam deyim. Xalidə xanım, hər vaxtınız xeyirli olsun. Salam, hər vaxtınız xeyirli. Xanım, mən indi işdən gəlirdim mən. 592 nömrəli avtobusda. Gördüm ki, hansı istiqamətdə olur o avtobus? Xırdalandan gəlir Binəqədiyə və gəlir Binəqədiyə. Mən Binəqədiyə sentralıdır. Elə bir ki, düz 585 nömrəli astronofqada oturub, salmağı oturmuşdu. Əlində peraşqı ilə, əlində bir əlində su idi valla, ya deyə bilərəm, araq idi. Mən avtobus edim ona görə. Mən dedim ki, yanımdakilər, bu kişini axtarır, belə şey bilir. Televizorda. O da qayıt ki, əgər axtarırlarsa, nədə polis onu götürmə parçı vermir. Dedim, valla istəyirəm, düşünmə, amma ki, tələsən evə də uşağı dərslər yətirməli. Foto falan çəkə bilmədiniz mi heç nə? Yox, yox. Taqqalda, bütün taqqal basıb, qara... Dayanacaqda görmüşsünüz. Bəli, bəli, 585 nömrəli dayanacaq. Tamam, Xalidə xanım, sizə çox təşəkkür edirəm. Dayanacaqlar olan istiqamətlərdə mütləq ki, yol kameraları vardır. Biz, Aytən, siz dəstəyi asmayın Xalidə xanımla. Detallı, təfərrüatlı, harada necə nəcür, biz polisimizdən xahiş edək, həmin kameranı açdıraq, bəlkə də doğrudan da odur və ən azı yaşadığını bilib bir axtarışımızı davam etdirəcəyik. Bizə mütləq detallı məlumat versin. Lətfə xam, gəl, o güllər səni qoymur orada rahat oturasan. Gətir gülümüzü ver, sonra rahat otur, ay Lətfə xanım. Lətfə xanımın üzü gülür.
Çünki rahat yuxu yatır. Bir de gözü gülür. Çünki gözünə dərman Günay Əliyevanın yanında olub. Günay xan, xoş gəlmisiniz. Maşallah, nə yaman əli dolu gəlmisən, ay Lətifə xanım. Hə? Bax, sizin qarşınızda bir şeydir. Yox, əstağfurullah. Bax, bunun biri bir gözünün. Canım mənim. Biri o biri gözünün. Can. Necəsən? Ha, necəsən? Bunun da biri bir gözünün, o biri də o biri gözünün. Ay! Bunu bax, bunu nə inirsən? Bax, biz bundan keçdik. Bilirsən ki, biz bunları sevirik. Bəli. Biz sənin gülüşünü sevirik. Nazlı, gəl. Mən də sizləri sevirəm. Allah sizə can sağlığı versin, uzun ömür versin. Necəsən? Keçən dəfə mən ki, buradan qonşulara salam söylədim. Hə-hə. Oraya gedən kimi dedi ki, biz elə bildik deməyəcəksən, demirsən, deyirik. Gəncədən gələrsən, qulaq az, anam, iki gözün, düzdür, ikisi də əməliyyat olundu, bitti. Necə görürsən indi məni? Sizi yaxşı görürüm, amma xırda hərfləri oxuya bilmirəm, bir dənə yazmalıdır mənə açıq. Eynək yazacaqdır, biz sizə uzağa görmək verir. Baxam, nədir əməliyyatının nəticəsi? Yox, uzağı qəşən görürəm. Uzaqdan qəşən görürsün. Deyirsiniz ki, gülləri niyə elədim? Bugün yıxıldım qəşən ki, onu baxıram ki, görüm gülləri heç mi? Niyə yıxılmışsan, gözlə xətər getirərsən sonra? Tez-tez gəlmək istədim. Tələsmə, tələsən təndirə düşür. Ay Günah xan. Siz əməliyyat eləyəndə mən burada 100% deyirəm həmişə. İki gözünə əməliyyat etmişik, uzaq görmə. Yox, qəşəng uzağa qəşəng görürəm. Amma burada həm də göz dibində dəyişiklik var, membranı var, təzyiqinə bağlı dəyişikliklər var. Ona görə fəsadlı idi, kataraktası mirvarini mütləq götürdük ki, əla uzaq görməsi olsun. Yaxına da yüngül eynək taxacaq. Bəzən pasiyentlər deyir ki, mən niyə yaxını görmürəm? Biz sizə normal, tam sağlam görmə verir ki, uzağı görəsiniz. Yaşı uğrunda yaxına müsbət bir yarım, iki eynəyinizi taxacaqsınız. Bəzən deyərlər ki, bizə niyə ağılı linza qoymadınız? Hər kəsə qoya bilmərik. Göz kökündə problem olan insanlara ağılı linza olmaz, şəkəri olanı olmaz. Məsələn, mən qohumumu aparmışdım, biri mən. Bəli, bilirəm. Günay xanım, mütləq əməliyyat eləməlisən. İstəyir ağılı linza. Dedi, Lalə, incimə? Lalə xanım. Bəli, edə bilmərəm. Edə bilmərəm, çünki dibində şəkər var göz dibində. Gedin, şəkəri müalicə elətdirin, ondan sonra gəlin mənə əməliyyatı verin. Ona görə siz də şükür edəcək. Əla uzaq görmə vermişik. Əla. Yaxına da bilən eynək. Çox qəşən görürəm. Bir dənə telefonu oxuya bilmirəm. Telefonu az baxın. Nə inirsiniz telefonu? Bir cəmata deyirik, telefonu at. Nə vaxt gəlim, onda açıqı yazasınız. İnşallah, gəlin nə vaxt istəyirsiniz ki, gəlin. Çox sağ olun. Əsas odur ki, gözündə əməliyyat olmasın. Əsas odur ki, gözəl görsən, yaxında görür. Amma bir söz deyilmi? Çox şey ilə yaxından görməsən yaxşıdır. Valla, içində eybəcərliklər çoxdur. Elə uzaqdan yaxşıdır, hər şey gözəl görsənir. Sizə minnətdaram. Günay xanıma da, sizə də çox təşəkkür edirəm. İnşallah, Allah sizə can sağlığı, can sağlığı balalarınızı özünüzə. İlahi amin, təşəkkür edirəm. Amma dedim ki, iki göz, iki gül, biri bunun, biri bunun və 2-70 yaş. Çünki Günay xanım həm bizim 70 yaşlı Lətifə xanım və həm də 70 yaşlı Zemfira xanımı əməliyyat etmişdir. Gəl görüm Gəncədən, bayaq dedim, sonra görəm, yox, Zemfira xanım hələ oradadır. Gəncədən gəlirəm, yüküm olmadı. Ehtiyatla, şəkər. Gəl görüm, siz nə gətirmişsiniz? Əməliyyat günü dünən, şəkər 4-ü. Gəncə paxlavası, közdə bişmiş, bəh-bəh. Evdə mi bişim? Günah xanımın payı hanı, ikisi də burada. Ama onu vermişsiniz, bu mənim payımdır. Çok gözəl. Zaten o şəkər həkimin içində parıb verdi. Aha. Onu da verdi. Düzdür, iftardır. Daha doğrusu iftar vaxtı insanlar nuş edə bilirlər. Oruculuqdur, çox göstərə bilməyəcəkdim. Amma mən istəyirəm gəncə paxlavasının gözəlliyini göstərim. Közdə bişər gəncə paxlavası və çox dadlı olar. Onun qatları... Hə, çox gözəli, çox. Çox gözəl. Sağ olsun Günay xanım. O əməliyyat elədi. Qada görmə, bax gəncəli balam. Qaddan əməliyyat elədi. Sənə qurban olun. Günay xanım, biz hələ paxlavadan da başlarıq. Cəmat burada iş görüb, əməliyyat edib gözüm. Biz paxlavadan. Dünən? Dünən olub, hə, dünən bu gözüm olub. Biz sadəcə gəncədə qalır, ona görə bugünə artıq təhvil verirəm. Dedim, qalıb gələcəm ora, sonra gedəcəm. Gələn həftədə gələcəm.
Əlbəttə. Bu çox gözəl cəmaat da görmüş oldu. Baxın, deyirik, əməliyyat edirəm, həmən günü durub çıxıb gedirsiniz. Əməliyyat edib, bugün çıxıb Gəncəyə yol gedəcək. Hə, sabah gedəcəm. İnşallah. Doktor, deməli, bizim katarakt əməliyyatımız hər iki gözdə şamil olundu. İndi bir gözündə olundu. Bir gözüm olubdur, 5-6 il. Bizim yanımıza gəlmişdi, əl hərəkəti ilə sağ gözü ifrat yetişmiş. Bir də sağ gözünü etdik. Şəkər xəstəsidir, yüksək şəkər var. İnşallah göz dibinə baxacaq. Çox, çox gözəl. Sestralar da elə sestra seçir ki, özü kimi. Bax, Allah qədər. Yazım adlar yenə yadımdan çıxdı. Birini bilirəm Ülviyə xanımdır. O birilərini yazıram. Ülviyə xanım. Belə yadıram adlarımdır. Çox gözəl. Hər vaxt zəng eləyirsən, tez cavab verir. Bütün komandasına eşq olsun. Çox gözəl, eşq olsun. Orada işləyənlərin hamısına. Sağ olun, təşəkkür edirəm. Buna qurban olun. Bax, bu tamam başqa adamdır. Adamla danışa-danışa. Bax, qutardım, bax, qutardım. Elə qəşəkdir, elə qəşəkdir. Bax, belə, nə bilim, balalarını saxlasın. Sən o iki qızını belə bəxtəbər eləsin. İlahi həbim, çox sağ ol, anam, çox sağ ol. Qadan alın. Buyurun, Günay, çox sağ ol, qada görmə. Mən şadam ki, siz təbrik edirəm. Hə, sağ ol. Dedim, ondan yaxşı paxlava aparım. Yaxşı eləmsən, yaxşı eləmsən, çox sağ ol. Sağ ol, əzim, qada görmə. Təşəkkür edirəm, təbrik edirəm. Qataraqdanın mirvarını yetişdirmək olmaz, müraciət edirəm. Dərhal xəbər edin. Amma mən bir müraciət etmək istəyirəm. Müraciət yox, mən bugün bir özüm duyğulandım, çox təsirləndim. Ona görə istədim bir efirlə deyim ki, bu təsir dairəsi verilişinin, məsəl üçün, üstünlüyü mənim üçün odur. Bəzən həmkarlar qıraqdan deyərlər ki, bunlar həkimdir, efirdə, efirdə niyə gəzirlər filan. Amma mən deyirəm, efirin üstünlüyü odur ki, həkimi tanıyırlar və düzgün ünvana gəlirlər. Bugün bir xanım gəldi və 10 yaşlı evladı ilə əlində MRT kağızlarına qədər və uşağın görməsi azdır, yaş axır, ana ağlayır, xala ağlayır. Nə olub sizə? Siz 6-cı həkimsiz, ən gözəl, ən yaxşıların yanında olublar. Amma bir düzgün bir uşağımıza bir şeylər olmuyor. Yəni, mən o qədər özüm duyğulandım ki, yəni, uşaq MRT-yə niyə getməlidir ki, yəni, başa düşürsün, 10 yaşın. Yəni ki, inşallah biz onun diagnozu elə bir onu deyəndə dedilər, ah, biz onu bilmirdik, bizə deyir, indiyə qədər deyilməyib, amma düz deyirsiniz, bu məsələdən sonra bu uşağın problemi başlar. Yəni ki, efirin üstünlüyü mənim üçün budur ki, yəni ki, mən şəxsim adına danışıram, Lalə xanım ki, yəni, insanlar düzü tanısınlar, yəni, əziyyət çəkməsinlər. Yəni, biz xidmətimizi təklif edirik. Yəni ki, görsünlər, düzgünlüyə gəlsinlər. Dünən, əgər siz danışdınız, mən də qısaca keçim. Dünən çox yaxın birisi məndən soruşur ki, atamın gözündə zəiflik var, Günay xanımın yanına göndərmək istəyirəm, sənin efirində görüb məsləhətdirmi? Dedim ki, heç gözləməzdim ki, sən mənə bu sualı verərsən. Əgər mən ona hər zaman deyirəm ki, keçən dəfə daim özü buradaydı, mən ən sevdiyim insanlara əmanət edirəm, o zaman bu nə sual? Bu dairədə olan hər kəs bizim, belə deyim də, ələyimizdən keçmiş adamlardır. Günay xanıma hədsiz çox güvənirəm və göz çox dəyərlidir, çox dəyərlidir. Gözünüz həmişə işıqlı olsun, heç qaranlığa bürünməsin. Onun üçün də bax bu üzü, məqsədi, əməli, işıqlı xanımın yanına yaxınlaşa bilərsiniz. Təşəkkürlər Günay Əliyeva və sizə. Təşəkkür edirəm. İhtiyacınız yaxşıdır. Sağ olun. Bəli, buyurun. Buyurun. Bəzən bu sosial şəbəkələrdə, filan bəzi yerlərdə bu verilişlərin, sosial verilişlər belə güya ki, hansısa bir ailə dəyərinə ziddir filandır. Bax, o nə isə orada bir balaca nöqtəni tapıb onu şişirdə bilirlər. Nə olar ki, bunu da şişirtsinlər də. Bunu da şişirtsinlər ki, ehtiyacı olan insanlara imkanı yoxdur, həkimə gedə bilmir, yaxşı həkim haqdır. Burada nə qədər insanlara şəfa verilib? Niyə bunu şişirtmir heç də? Belə danışaq. Niyə bundan mübahisə. Mənə işkəncə verirsən burada. Qız lazımdır. Mənə işkəncə verirsən. Mənə işkəncə verirəm. Gərginlik. Ağlayır. O qız deyir, mən pis günlər yaşadır. Aaa. Mən dayandıraram, axtarışı. Qalma qal. Əzətin sözləri hər kəsi hövsələdən çıxardı. Sənə də yaxşı yol deyərəm, göndərərəm, yaşına hörmət edirəm. Ekspertlər arasında mübahisə düşdü. Sana deyirik ağla. Yox, Şəfqə xanım. Sana deyirik ağla. Yox, ağla məsələsidir. Məsələn, kövrək. Bəs Sara əzətlə üz-üzə gəlməyə razılaşacaqmı? Saranın yaşadığı evi, şəraiti, hər şeyi göstərəcək. Birazdan.
Bir vaxtlar Sara'nın gülüş səslərinin gəldiyi ev indi şovulların məskəninə çevrilib. Sara'nın böyüdüyü evdə əməkdaşlarımız hansı sənədləri aşkarladılar? Lalə Azərtaş, Əzətin qızını övladlığa götürən qadının şəklini göstərəcək. Sara'nın sənin qızın olması detalları, nüansları getdikcə daha çox alır. Birazdan. Əzət, mən bugün kimin nə deməsindən asılı olmayaraq sənin yanında dayanmağa çalışacağım. Necə ki, neçə gündür dayanıram. Düzdür, bəzən mən də o analıq hissi ilə bağlı qapılıram da sənə əks gəlirəm. Amma çalışacağım ki, maksimum bu məsələ tez bitsin. Bilək bu sənin qızındır ya yox, ya dayandıraq, ya davam etdirək bu məsələni bilmirəm. Axır ki, bir formada sənə kömək edək. Mən dili köməkdən örtəkəm. Sözün açığı sənin nə ağlamağın mənə lazım deyil, nə yalancı reaksiyalı. Yəni, nədirsə, əzət budur, bunu olduğu kimi qəbul etmək lazım. Mən yazığım gəlir, əslində ona. Siz niyə yazığım gəlir? Yoxdur. Çünki adam ömründə sevgi nədir bilmir, sevgi görmür. Bu analıq hissini də görməyib də, indi birdən-birə 39 il sonra. 39 ildən sonra axtarmırlar. 39 ildən sonra mən demişəm, o niyə axtarır? Yox. O axtarır 39 ildən sonra ki, o qız ona baxsın. Baxın, baxmağı lazım, indi axtarmaq lazım deyildir. 39 ildən sonra əri ilə barışırsa, onun tərəfindən övlət dünyə gətiribsə, onda axtarmaq lazım idi. Onda axtarmaq lazım idi. Fatimə xanım, artıq hər kəs övlət dünyə gətirə bilər. Amma övladı böyüyüb, başa çatdırıb, tərbiyə vermək bir başqa şeydir. Artıq o xanımın da hissləri ilə oynamaq düzgün göldü. O qız böyüyüb də, o böyüyüb də, başqa adamın tərbiyəsini alıb da, amma hansı evdə böyüyüb? Əzət uşağı ona görə axtarır ki, ona baxsın bugün, vəz salam, başqa heç nəyə görə axtarmaq. Mən istəyirəm, bir Sara'nın böyüdüyü evə nəzər salaq. Mən yenə deyirəm, 2-3 gündür deyirdim ki, Aytən gedibdir, neçə öz kilometrlərlə uzaqda. Sara'nın böyüdüyü evdə xalalarını çəkib, dünən xalan birini eşitdi və bugün onun böyüdüyü evdən sizə görüntülər təqdim edəcək. Yəqin ki, Əzət üçün də maraqlıdır. Əgər onun qızı olarsa Sara, Sara ümumiyyətlə harada böyüyüb, onun qızının uşaqlığı harada keçib, gülüş səsləri, bəzən inciməsi, ağlaması, gizlənpaç oynaması, ana nəsiyyəti, öyüdü. Amma mən bir cür deyə bilərəm ki, o evdə. İndi görəcəksiniz, o evdə bugün Sara kimi kimsəsizdir. Vaxtında Sara'nın anasının, yəni analığının, o evdə gələn gülüş səsləri və yaxud yenə deyirəm, danlaması, qışqırması, bağrına basması, indi o evdə yalnız və yalnız bir səs gəlir, o da siçoğulların səsidir. İndi həmin evdən görüntüləri izləyək, daha sonra isə... Bəli. Axıra qədər mən işimi dalacaq, geçəcəksin, ona görə gəlmişəm. Mən əlbəttə gedim, mən hansı işi yarımcıq saxlamışam? Yox, bununla da alın da görə hətər olur. Axıra qədər də mə bitirəcəksin. Yəni, deyinti desə ki, sənin qızındır, sənindir, hər şey bitər. Desə ki, sənin deyil, yenə axtarışımıza davam etdirəcək. Yəni, sona qədər, nə qədər ki, deyinti təsdiq edəcək ki, bu qız sənin qızındır, mən orada dayanacaq, yoxsa dayanmayacaq. Oldu, qurban olaram, ələ.
Məsələn, istərsəməz də ana ürəyində də hiss etməlidir ki, bu bunun qızıdır. Onu necə hiss edə bilmir yəni? Amma hiss etdi. Ürəyində his yoxdur. Yəni istərsəməz də adam o hissiyatlarını bilmir. Mən onun bax görüntüsünü təqdim etmişdim. Təbii ki, kölgəli, çünki qız deyir ki, mən anam olduğunu bilim, sonra çıxacaq. Məsələn, qız belə oturmuşdu həmin günü, bax əlini belə qoymuşdu. Əzət kölgəsini görən kimi dedi ki, bu oturuş mənim oturuşumdur. Mənim qızımdır. Eynən mənim kimi hərəkət edir. İnanıram ki, ümid eləyirəm hətta ki, o Əzətə oxşamayacaq xasiyyətdən. Bəs qız birdən analizlərdə də çıxdı ki, Əzət xanımın qızıdır. Və sonra birdən döndü fikri dəyişildi ki, belə bir ananı 39 ildən sonra qəbul etmirəm. Onda necə Əzət xanım? İnanmıram ki, də. Necə? Yox, bilmək olmur həyatda. O gün həyatda bu suala cavab verdin axı, dedin ki, burada... Həyatda hər şey mənim olarsa, Nalə xanım, həlbəttə ki, mənim olursa, həlbəttə ki, əlinə yığın açıram. Heç deməsəm də, desəm də belədir, mənim olursa, yığın altta yıxılmaq. Amma mən yenə deyirəm, mənim sən olarsa, yığın altta yıxılmağın nə mənası var ki, olursa? Balamdır da, gücüm çatandan. Nə balam, sən bala hiss edin, eləmirsən, bala yoxdur sən. 39 il bundan öncə... Mən danışmıram, qoy danışsın. Yox, 39 il bundan öncə bir analı hissi oyanmadı mı sizdə? Yox. Bugün oyandı mı? İnanın ki, onun bugün oğlu sağ olsaydı, onda da oğluna qız axtarmayacaqdı. Bizə qarşı analizini göstərmirsiniz deyə biz ona göstərsə belə münasibət göstərir. Yəni, sizə burada inciməyinizə bir haqqınız yoxdur. Sən qurban olmay müəllimə, olan xəsiyyətin buradan ağayrım ki, Allah verənin buradan eləyəm. Yəni, istərsə bir az reaksiya verməlisiniz. Gəlin belə bir şey danışaq. İndi bizi ekran önündən izləyicidə izləyir də. Təbii ki, fikirlər onlarda da müxtəlif ki, necə ki, bizdə bu dairənin içində müxtəlifdir. Amma Əzət budur da, Əzət təkdir. Əzət bəlkə də, Əzət təkdir deyə canından qorxur. Bəlkə də hansımız onun yerinə olsaq elə olarıq. Görürsünüzmü, bax, siz bu boyda söz danışdınız, o bircə kəlmə çöndü mənə, dedi ki, cavab versəm yenə təzyiqim qalxacaq, cavab vermirəm. Bu adam gecələr təzyiqi qalxır deyə, stres yaşayır deyə, tək qalır deyə. Heç kim də Əzətin yaşadığını yaşamayıb ki, heç kim arzulamıram. Adam deyir ki, 3 balam yoxdur. 3 balam yoxdur mənim. Adamda baş mı qalar, əsəb mi qalar, dözüm mü qalar, stres adamı bürüyər, yiyər, bitirər. Düşünürəm ki, Əzət ona görə bu haldadır. Əzət yaşadıqlarına görə, Əzət var da, insan var ki, indi yəqin ki, xətrinə dəyməz, daşdır. Daş. Daş 2 nəfərə nətər gedir. İndi daşı veriblər də 2 nəfərə, ay Fatimə xan. Atası veribdir. Yəni, bəlkə də bu qızın o qədər haqqı əlindən alınıb ki, bu qızın o qədər sən sus, sən danışma deyilib ki, bugün nə deməyimizdən asılı olmayaraq adam susur və danışmır. Çünki vaxtında ona çox sus deyiblər. Deyilib, haqqı əlindən alınıb, analıq sevgisini hər zaman göstərib. Bu demək deyil üçün, kiməsə, Fatma xan deyir ki, Əzə sevgi görməyib. Görməyib. Bəlkə də bu salonda oturanların yarıdan çoxunu danışdırsaq, sevgi görməyiblər. Sevgi görməyiblər, Fatma xan. Amma gəl, başqa hissləri var. Əzəti insan yerinə qoymayıblar, əşkər kimi baxıblar ona. Bu salonda deyir, soruşsan, yarısından çoxu deyəcək ki, sevgi görməmişəm. Var mı salonda sevgi görməyənlər? Kimlərdir? Siz. Ana-ata sevgisi görməmişsiniz. Heç kimdən mi? Heç. Anandan görmüsən. Bir anadan. O bir anadan da görmüyüb. Bilirsiniz mi? Bir ana hamını əvəz edir. Bir anadan heç kimdən nə anadan görüm. Bilmir sevgi olan şey. Qoy gəlim görüm. Qoy gəlim görüm ora. Görmüşsən ona görə insanlara qarşı sevginiz var. O burada da bəzi şeylər var. Onlara cavabisiz mi niyə vermir? Dərmanı olmayan dərddir. Bir də ərim gir, baxar məni lağa qoyarlar ki, getdin sənə belə dedilər. Bir çox xəstəliklərin dərmanı var sevgidən başqa. O onu fikirləşir. O onu fikirləşir. Ancaq onu ki, ərim gir, baxar. Mən anamdan görmüşəm çox məhəbbət. Üç yetim evladıma baxıb, mənə baxıb. Amma mən heç bir qardaşdan ürənə rəhmət. Heç bir qardaşdan, beş qardaşdan. Ha, beş qardaşın bacısı olma sevgi görmə. Beş qardaşım, amma bir balaca qardaşım vardı. O mənim evlatlarıma, atam rəhmətə getdi. Ondan sonra o baxdı. İndi o dializ xəstəsidir. Mən də ağır vəziyyətdəyəm. Gözüm görmür, şəkərəm 600, qaraciyərim. Biz sizə nə bacarsaq kömək göstərərik. Amma beş qardaşım... Mən keçə gündüz ağlamışam, mənim bir Allahım olub. Yoldaşım ruhi xəstədir buradadır.
dalınca ağlayır, dalınca gəlir, mən yarı yolda onu götürür, əlinə tutub gətirmişim. Çox acılar yaşamışım, Allaha sığınmışım. Allah hamıya kömək olsun. Mən qardaş deyə dilim ağzımda yandı. Mən qarın içində damaşnik deyə üç yetim saxlamışım. Əzətə tanış mənzərədimi bu? Əzət ona görə mi ağladın? Üstünə körpə. Ha Əzət? Körpə balanın atası saxlamış. Nəfə? Niyə ağladın Əzət? Tanış mı gəldisə? Hani heç əbə görməmişəm. Mən Allahımla əhdipeyman bağlamışam. Yalnız Allahımla bağlamışam əhdipeyman. Yox deyirəm, sənin həyatını mı xatırladı? Sevgisizlik, kimsəsizlik. Ha Əzət, niyə pis oldun onu soruşuram. Lale xanım da bundan da böyük şey olar, bundan böyük dərd. 39 il bu uşaqdan ayrı kəsən, heç kimim yox, bundan da böyük dərd var. Biz sizə kömək eləməyə çalışarıq, siz narahat olmayın. Biz sizə nə lazımsa köməklik göstərərik, narahat olma. Gördünüzmü, bax deyir ki, Əzət danışa bilmir, Əzət sevgi. Görürsünüzmü, sarı siminə toxunanda Əzət də danışır. Əzət də ağlayır, Əzət də kimləri saxtarır. Axtarır. Dünən bir söz deyir, insana toxunur, deyir ki, üç balam var, deyir, üç bala və üç balandan heç birini qucağına ala bilmirsən. Mənim kimi, deyir, bədbəq qadın varmı? Nəyə inanmırsınız? İnanmıram Əzətə. Fatimə xanım, nəyə inanmırsınız? Mən inanmıram. Biziz niyə inanmıram? Çünki Əzət uşaq övlad dərd çəkən olsaydı, nə olur olsun, itin balaca iraq olsun, Əzətlə qiyaslamıram. Ümumiyyətcə deyirəm, bax, it uşaq dünyaya gətirir. Onun elə bir ki, qonşu götürüb uşaqlarını göyə saxlamaq istəyirdi. O it, təsəvvür eləyin ki, orada nə qədər adam vardı, hamını tutmuşdu. Çünki onun balasını əlindən almışlar. Necə Əzətin uşağını əlindən alıblar, Əzət amma isti suya gəzməyə gedir. Amma biz hardan bilirik ki, Əzət isti suya gəzməyə gedibdir. Əzət bəlkə də müalicəyə gedibdir. Bəlkə də hər nəyə gedib. Getməzdim, balamı axtarardım. Necə mənim əlimlə balamı ala bilərlər? Amma balanı axtarmaq üçün də sağlam olmaq lazımdır. Adamı ölümün ağuşuna mı buraxsaq? Ay sol, bugün belətsə dön. Ümidi, həmin o xəstəxanaya bir dəfə yox, bir neçə dəfə gedərdi. Bugün söylürük ki, Knyazın uşaqları buradadır, amma sevgi görməyiblər. Baxın, amma bugün ataları üçün çıxıblar bura. Niyə? Ona görə ki, yəni ata eşqi var onlarda. Əzətdə də övlad eşqi olmalıdır. Bəli, anaları yaradıb. Bəli, bəli. Mühitdə böyümüşsünüz, bəli. Hətta bugün anaları bəlkə mani olsaydı, yenə də çıxacaqlar. Mən yenə də eyni sözü deyəcəm, dostlar. İncimiyim mənim bu sözümdən. Ay bərli bəzəkli, ay savadlı, ay ekspert kreslosunda oturmuş xanımlar. Əzət siz deyilsiniz və siz Əzət deyilsiniz. Hamı bir olmaq məcburiyyətində deyil. Ay Layla xanım, burada o qədər gəlib oturumlar. Mən keçən dəfə demişəm, analıq hissi... Ama cəhuna verirdi burada, övladlarını atmışdı. Yadında. Aysa, uşaqlarına maraqlanmırdı. Bir müddət keçəcək, indi nə bilim, 20 il, tutaq ki, 40 il, 50, bəlkə də mən burada oturmayacağım, başqa bir adam olacaq. Cəhuna gəlib deyəcək, övladlarım mənə baxmır. Və hamı da burada qınayacaq on bala. Necə sən anaya baxmırsan? Anaya baxmamaq mümkündür mü? Tamam da, Ceyhunə bu zamanın adamıdır. Əzət 85-ci ilin adamıdır. 85-ci ildə onların kəndində onun atası hökümranlıq edirmiş. Nə olsun? O atadan qorxurmuş. Evdə ata bitdi desizə, bitirmiş. Qeyri qanunu gətirir bax evladı dünyaya. Qanunu gətirir. Əzət, Əzət. Ana öz evladını Əzət kimin oxumamışdı. Bizim kimin, bəli, düz deyirsiniz, savadlı döyüldü. Amma ana oxumamışdı, öz evladını qucağına basaraq. Mən başa düşmürəm, bizə bu mu lazım idi? Yox, ey Layla, biz onu deyirik. Bu yazıq dözmə. Sürünən izlərim anla, övladın ərəsi bir yuva qurdur.
ağlamca sürünen izlerin ağlar. Bağışla sen beni, bağışla. İsteyim, bildirmedi onu kaderden. Ben onu ana deyende o deydi cambala. Onu da bildirmedi. Ben bir hem deli burada alıyorum deyip cehennem ağlasın. O ana de. Ben günahım, onda nasiyeti yok be. Kurban oğlum onun yattığı torbağa da. Çeşir onu kadar analık eliydi ben onu kadar. Ben hissedemedim ki o benim anamdı. Ana diyene dedi cambala. Hiç olmazsa değildi. En avajların defasızı, etibarsızı sen götür. Ne var vermir, ne de çözü olmaz. Ezzet bu onları ben kınamıyor. Ben de al, bağlayam. Ben de bir ocağım gelin olardım. Ben de bir aile çöreği yerdim. Ne dedim, müdürün sözünü götürürüm. Şişinin sözünü götürürüm. Onun sözünü götürürüm. Bunun sözünü götürürüm ki bunun çöremin hatırası için. Ben de hoşbaxt olardım. Ben de bir ailenin sahibi yerisi olardım. Analarına ne olar ki? Döyetmemsen, uzaklamamsan Allah canını uzak eləcək. Heç olmazsa bir ana isteği bu bildir bebelə. Deysen kızım cehennem ağlasın. Arkamca sürünen izlerin ağlar. Bağışla sen beni, bağışla. Musiqinin səsini alaq, çox çətin durumdur, çox, çox, çox. Mən həqiqətən o qızın yanına hər dəfə gedəndə təcmürdə geri qayıdıram. Və heç vaxta getdiyimə nail ola bilmirəm, nə sual verə bilmirəm, nə nəsə cavab ala bilmirəm. Və bu bir həftədir bu cür davam edir. Mən ona nə deyim axı? O deyir ki, mən ağlayanda bircə dəfə məni baxan qadın mənə can aybala deyirdi. Amma orada oturan qadın deyir, cəhənnəmə ağlasın deyir. Siz deyir, o qadından analıq mı gözləyirsiniz mənə qarşı? Baxın, amma bütün bunları deyə-deyə, bütün bunları görə-görə, bu qadına inanmaya-inanmaya, yenə də oturub orada.
təsdiqini tapsın deyir gedəcəm. Bir tək DNT testinin cavabını açıqla çıxıb gedəcəm. Amma bilmirəm, bax burada bir hiss var. Burada bir hiss var ki, o cavabı burada açıqlayanda, bəlkə də o qız həqiqətən də xəyal edir, açıqlanacaq, bəlkə də yaşayır bunu, bilirsinizmi? İndi mən onun yaşayıb böyüdüyü evi göstərəcəm sizə. Adam 39 il məktəbə gedən uşaqların arxasınca baxıb, adamı anası məktəbə buraxmayıb ki, gedər gerçəkləri bilər. Götürmə evlatlıq olduğunu bilər, məni tərk edər, gedər deyə bu uşağa məktəb qadağa edilib. Və bu qız 39 ildir xəyal edib, bir gün anamın qabağına çıxaram, səndən imtina edirəm deyərəm. Və o anı bəlkə də gözləmək üçün, bax, o otaqda oturubdur o qız. Cavabı gözləyir. Amma mən bilmirəm. Mən bilmirəm ki, bir gün burada, bax, elə bu mərkəzdə biz dayananda, bu cavabı açıqlayanda, anandır deyəndə, Sara nə reaksiyasını verəcək? Bəlkə də əksəriyyətiniz düşünürsünüz ki, çünki indi deyir ki, çıxıb gedəcəm. Nədənsə burada mənə bir his deyir ki, Sara burada qalacaq. Sara hələ onunla çox söhbət edəcək. Çox. Sara indi görəcəyiniz evdə də zamanında anası bildiyi qadınla çox söhbət edib, çox. Evin görüntülərini təqdim edək. Saranın böyüdüyü evin qarşısındayıq və kənd sakinləri deyir ki, o 8 ildir ki, bu qapıya gəlmir. Bu ev Saranın uşaqlığının keçdiyi evdir. Və 5 yaşından bu evə gətiriləndən sonra onun adı dəyişilib, ana və qız həqiqətən bir-birinə doğma olublar. Ögəy münasibət yaranmayıb və ana bildiyi şəxs də onu öz qızı kimi böyüdüb, ailə qurub və öz ailəsinlə də burada yaşamağa icazə verib. Əzət, gördün mü onun yaşadığı evi? Gördün mü harada böyüyüb balam? Gördüm. Sənsiz olduğu illərdə. Əlbəttə, buyurun. Burada mən səfirdə baxırdım, evdə baxırdım daha doğrusu. Evdə onu təbii ki, açıram, baxıram. Həm vaxtı da mənim anam birisi ki, xəstəxanadaydım. Bəli. Allah şəfasını versin. Şükür, artıq yanındadır. İndi oturub evdən bizə baxır. Salam olsun, gözəl anam. Mən sadəcə o demək istəyirəm ki, bilsin ki, mən onu nə qədər sevirəm. Bəli, mən sual verəndə ki, yəqin ki, indi çox adam anasını axtarır. Mən ağladım onda və mənim anam o qədər fədakar anadır ki, mən izah eləyə bilmirəm fikrimi. Mən düşünürəm ki, analar elə olmalıdır. Ana fədakar olmalıdır. Ana bir başqa bir şeydir. Anasız Allah heç bir ev eləməsin. Mən Əzətə, həmişə bilirsiniz ki, ilk bura Əzət gələn gündən Əzətə əks olan bir insan olmuşam. Bugün mənim Əzətə yazığım gəlir. Çünki Əzət sevgi görmüyüb, Əzət heç nə görmüyüb, bilmir. O elə bilir ki, belə davranmaq lazımdır. Düz deyirəm, bugün Əzət qızı da sevmir. Sadəcə, oğlu bəlkə də sağ olsaydı, axtarmayacaqdı. Qız sadəcə tək qalıb həyatda. O gün gördünüz mü, burada ana var idi, dedi ki, yazığım gəlir ona, bir stəkan su verəni yoxdur. Yəni, Əzət bugün ona görə buradadır. Fədakarıq görməmişəm, ahvayımla günüm keçir dünyada, alıbdır dağımı, çən gülməmişəm. İndi bu qəfəsdə çatmır nəfəsimi, kəsir nəfəsimi, bağlı qəfəsim. Sənsiz yaşamağa gəlmir əvəsim, izin ver yanına, boynuna gəl. Oh,
sunam hardasan Nər adın gələndə göynədi içim Hər adın gələndə göynədi içim Aradım, axtardım, anam hardasan Geniş dünyada tənhayam indi Gözümün nuru gəl, sonam hardasan Hər adın gələndə göynədi içim Hər adın gələndə göynədi içim Aradım, axtardım, anam hardasan Musiqinin səsi Yüksək olsa da burada, ondan yüksək gələn Saranın hıçqırıqları idi ki, mən buradan eşidirdim. Sara anasını çox axtarır. Amma studiyada oturan iddia etdiyi doğma anasını deyil. Ona baxan analığını çox axtarır. Və onun yatdığı torpağa qurbanam deyir. Təbii ki, bəlkə də Düz demir, amma kaş ki, o qadının yerinə bu qadın ölsəydi, deyir. Və mən inanıram ki, bu dəqiqə anasını axtaran insanlar da çoxdur ekran önündə. Ana axtarmağın yaşı başı olmaz. Saranı bugün paramparça etməmək üçün, çünki onu da göstərsəm, bu qız artıq məhv olacaq. Onu böyüdən, onu boya başa çatdıran ananın fotolarını sərgiləmirəm. Amma zaman gələcək o qadının fotolarını da yayımlayacağım burada. Düzdür, Saraya yaxşı baxıb, Saraya ana olmağa çalışıb və Saraya bunun fonunda böyük pislik edib. Saranı təhsildən yayındırıb. Amma təsəvvür edin, bu kör-köranə sevgidir. Kör sevgidir. Onu itirməkdən qorxub əslində. Sevib, qoruyub. Amma həm də kör edib. Və o qız bugün, dünəndən deyirəm ki, əllərin niyə belədir, niyə şiş kimidir, niyə bu qədər qırmızıdır, niyə qabardır, niyə coddur, cadardır. Sən nə edirsən ki, Sara? Əllərin bu hala qalır. Və o mənə dedi ki, Lalə xanım, mənim əlim 24 saatin, demək olar ki, 20 saatindən biraz az vaxtda su içində olur. Göyərti mi yuyursan dedim. Çünki restoranlarda dəfələrlə burada göyərti yuyan qadınları görmüşük biz. Zəhmətlə çörək qazanan qadınlar görmüşük biz. Və həqiqətən də, yenə deyirəm, bax, əzətə baxıram, boğuluram, ürəyim partlayır, yardım etmək istəyirəm, qucaqlamaq istəyirəm. Amma bir tərəfdən də fikirləşirəm ki, axı, vaxtında atılmasaydı Sara bugün bunlar yaşanmazdı. Saranın evlatları bugün bunu yaşamazdılar. Bir insanın səhvini bir neçə qadın, bir neçə nəsil çəkir. Bu təsirli anlara, bu gərginliyə yalnız bir halda son qoya bilərəm. Bura şirin bir oğlanı çağırsam mən. Biz bilirsiniz ki, həkimlərimizlə tez-tez bölgə səfərlərində oluruq. Və Leyla Zülfüqarova ilə son səfərlərimizdən birində Mingəçevirdə olanda bir şip-şirin bala vardı. Mənə də özdə elə şirin yaya xala deyirdi ki, Dedim ki, bir gün əməliyyat olunsam, yaya xalanın yanına gələrsən. Gələcəm dedi və Tınarım gəlib. Xoş gəldin, ay Tınar, gəl görüm oğlum. Tınar Məmmədzadə, gəl görüm, necəsən balam? Yaxşısan, Leyla xalası, gəl görək. Sən xoş gəlmisən. Xoş gəldin.
Sağ ol. Sağ ol, sen de sağ ol. Sağ ol, hoş gelmişsiniz. Tərtərdən gəliblər. Təşəkkür edirəm, minnətdaram sizə. Çox sağ olun. Amma gəl səndən bir rahat-rahat, qəşən-qəşən söhbət eləyək də. Ay Tunar. Gəl qəşəng söhbət eləyək də. Bax, biz yadındadır Tərtərə gələn, Mingəçevirə gələndə sən də gəlmişdin. Orada mənə demişdin ki, Leyla Zülfüqarovanı hardan tanımısan? Sənin. Mənim, ay sağ ol, eynən belə də demişdi, sənin. Səni mən gəlmişdim həkimimin verişinə, o da səni dedi, sən də gəldin. Hamısını qatdın, qarışdırdın. Səni mən gəlmişdim həkimimin verilişinə, bəlkə sənin həkimin gəlmişdi mənim verilişimə? Hə, gəlmişdim. Ay sağ ol, indi bir də təzdən deyək. Sən gəlmişdin Mingəçevirdə mənim yanıma. Elə, Leyla xanım da mənim yanımdaydı. Sonra mən sənə dedim ki, sən Leyla xanımı hardan tanıyırsan, ay Tunar? Televizorda görmüşdüm, ay sağ ol. Televizorda sonra kimi görmüşdün? Həkimi. Həkimi, sonra? Həkimi sevibi. Sonra səni. Sonra məni, mən kim idim? Yaya xanım. Yaya xanım idim mən. Özü bir şirin, Yaya xanım. İndi sən qulağa, sən gəldin, biz sənə dedik ki, sənə əməliyyat lazımdır. Elə, elədilər sən əməliyyat. Görürəm orada görüntüləri, sən əməliyyat eləyib Leyla xala. Səni ən çox nə incitdi əməliyyatda? Heç nə. Düzünü de mənə. Heç nə. Lap düzünü desən? Heç nə, mənə həkimim yatsıdır, o da heç nə bilmədim. Mən də əməliyyatmaya deyə durdum ki, əməliyyatım uyuf. Ay sağ ol, bunu soruşmaq istəyirdim. Heç nə bilmədim, yatdım, duydum ki, əməliyyatım uyuf. Və salam, bununla da bitdi. Sonra getdin evə. Hə, getdim evə. Getdim, dəmanlarımı attım, yeməyimi yedim. Aha, nə yedin? Yedim mayonez. Mayonez, bu mayonez olmaz. Eləcə mayonez yedin. Ziyan deyə, mayonez yemə. Söz deyəmə, nə demişdiniz ki, mən yeyəm, o mayonez deməmişdiniz. Mən mayonez deməmişdim, dondurma demişdim. Dondurma da var, deyə satmıyor. Deyirlər, sat, harada görüb o dondurmanı? Gedin bizim mətbəxtdən ona dondurma alın, gətirin, xayiş eləyirəm. O dondurma yeməlidir, mən ona söz vermişəm. Sonra? Soya. Sən çox şirin, səni soya, hə, soya. Soya nə oldu? Sonra mən yeməyimi yedim, aha, getdim kravatda uzandım, yatdım. Çox sağ ol ki, yatana qədər bizə detallı məlumatlar verdin. Sonra da durdum, mindim maşına, gəldim bura. Hə? Gəldim əmi yama. Yaxşı, əməliyyata qədər nə sən incidirdi? Heç nə. Heç nə incitmirdi, bəniyə əməliyyat olundun? Əməliyyat olundum boğaz ətimlə. Boğaz ətindən. Aa, onda boğaz əti səni incidirmiş. Şişirdi, xəstələnirdin tez. Şəndə xəstələnirdim, mənə apadıya xəstəxanaya iğnə zat verdi, ayma. Boğazımda dət vardı, onlar mənə xeyir eləmədi. Boğazımın ətini kəsəndən soya çox qəşək oldu. Uşaq xeyir eləməyib. Bəli, boğaz əti ona xeyir eləməyib, sonra kəsiblər, uşaq çox qəşək oldu. Babası düz deyir, əlavəm var, əmsidir. Əmsi, əlavəm varmı? Elə bu dedikləri idi, əmi onu sadəcə yol yoldaşı olub gətirib. Leyla xanım, xeyir eləmirmiş boğaz əti onu, incidirmiş çoxlu. Necə oldu, sən mənə çox sevdin? Gələcəksən yanma. Deyəcəm. Tək boğaz əti idi mi? Yox, burun əti idi, boğaz əti idi, sildi, nəfəs ala bilmirdi. Sənin burun ətində sənə xeyir eləmirmiş, xəbərin yox imiş. Bəli, xəbərin olsun, yaxşı. Söz demək. Söz demək. Bax, 7 gün nəfəs ala bilmədim, ondan soya çox qəşək nəfəs alayım indi. Ha, 7 gün nəfəs ala bilmirmiş, əməliyyat olunub, indi çox mu qəşək nəfəs ala? Söz demək, 3 gün boğazımın 3 gün heç nə yeyə bilmirdim mən. 3 gün heç nə yeyə bilmirdim, bəs indi necəsən? İndi qarşı hər şey yeyirəm. Yeyirsən, işte kebab da yeyirsən. Kebab. Deyə əvcəbə istəyədə boğazımın buyasına yapışır. Hələm olmaz da, təzə olur mənə. İcazə verməmsiniz. Yaxşı, sonra sənə kəbə hər şey olacaq. Yaxşı, başqa sözüm var mı? 5 gündən sonra hər şey olacaq. 5 gündən sonra hər şey olacaq. Mən də razıyam. Başqa uşaqlar gəlsin mənim yanıma. Başqa uşaqlar gəlsin mənim yanıma. Sən tərtərdə olursan, biz bərdiyik. Gəlsin onlar deyəsin də, onlar deyə. Gəlsin onlar deyəsin də. Bax, indi sən tərtərdəsən, biz də bərdiyə gəlirik. Bərdə yaxındır. Sonra gedəcəyik Qəbəliyə, cənnət məkanlardan birinə. İndi bax, o bərdədə, o Qəbələdə olan uşaqların ki, boğazında, burnunda ət var, neynəsinlər? Gəlsin, sənin yanına, boğazının, burnunda ət kəstisinlər. Mənim yanıma gəlsinlər, mən də Leyla xanımın yanına göndərəcəm.
Yaxşı hamısını. Həm burun, həm burun, həm boğaz əməliyyatını elədik. Bəli, balaca olmasına baxmayaraq çox valideynləri çox narahatçılıq eləyirdi. Çünki onu aparmışlar xəstəxanaya. Bərdəyə də aparmışlar. Ağcabədədə də bəli. Orada qəbul eləməmişlər ki, yaş baxımından balacadır, yaşı azdır. Götürməmişlər. Bizə də ən çox məsləhət vermişlər ki, birinci burun əti olunsun. Sonra bir neçə gündən sonra, neçə ildən sonra boğaz əti olunur. Ancaq mən baxdım ki, gələcək heç bir də bəli, 2 dəfəyə. O gün yolla bir dəfəyə bəli icra etdik. Çünki çox ehtiyacı vardı. Çox tez-tez xəstələnirdi. Əməliyyatdan 3 gün keçəndən sonra indi anası burdadır. Yəni indi çıxmadı səhnəyə. O dedi ki, nəfəsi çox rahatdır. Yəni bizdə belə pasientlər olanda məsələn bəzən çox narahat olurlar da. Yəni pasientlərin bəziləri əməliyyatdan sonra başqa yerlərdə olan əməliyyatlar heç vaxt nəfəs yaxşı almırlar. Yəni deyirlər ki, elə bir ki, əməliyyata saldılar, çıxartdılar, heç bir dəyişiklik olmadı. Yəni neçə dəfə də bu gün də hallarına rastlaşmışam. Dəcəb bizim xaricdən də bu gün xəstəmiz gəlmişdi ki, belə sizin kimi həkimlərin qəbuluna düşmək çox çətindir. Çox növbə gözləyirik. Yəni çox belə etaplı keçirlər əməliyyatlara girmək üçün. Uşaqları, yəni burun əməliyyatı icra edirlər, ancaq yenə də təkrar əməliyyatlardan sonra müayinə edirsən, gəlirsən ki, uşaq eşitmir, burunda ət var, nəfəs ala bilmir. Yəni ətraflı müayinə edib düzgün bir həkimə aparmaq lazımdır ki, yəni əməliyyatdan sonra heç bir şikayəti olmaz. Çünki uşaqların əməliyyat baxın eləmişəm təzə 5 gündür, yəni. Ancaq uşağın ağzı açıq durmur, yumub tam ağzını. Üz quruluşu tam artıq dəyişib. Gecələr xoruldamır, ağzı açıq yatmır. Tam hazır, yəni tam sağalmış vəziyyətdədir. Çox gözəl. Biz burdan müraciət edirik Bərdəyə və Qəbələyə. Yenə endoskopik aparat aparatımızla gətirəcək, endoskopi müayinə edirik. Endoskopi aparatdan bəzən çox uşaqlar, bəzən valideynlər də deyir ki, ağrılı olar, incidər. Ağrılı deyil, çox nazik bir optiklə, yəni ona baxırıq 0 dərəcəli optiklə, yəni tam ətraflı biz müayinə etməliyik ki, şikayətlərini əsasən yeyək. Bir də bizim burada pasientlərə qulaqda eşitməni düzəldəndən sonra mənə çox müraciətlər artıb ki, ağır eşitməli pasientlər çox gəlir. Yəni bölgələrdə də elə bir ağır eşitmənə, yəni burun tənəffüsünün pozulmasına elə bir həkimlər yoxdur, çox təəssüf. Ona görə bizə gəlirlər, sağ olsunlar. Bərdədə yəni belə bir pasientlərimiz, uşaqlarımız varsa, çox narahatdılarsa, əməliyyatdan çox qorxursunuzsa, yəni uşaq özü də, yəni heç bir xəbəri olmadan dedi bunu. Özü dedi, yatdım, durdum, hər şey bitmişdi. Yəni, hər halda uşağı biz qorxursaq, uşağa bir travma keçirsə, uşaq bura gəlməz. Yəni, Bərdəyə də gələ bilərlər. Qəbullarımız Qəbələdə fulldur. Tamam, dolduq deyirik. Dolduq deyirik, yəni Bərdəyə bəli gələ bilərlər. Tamam, təşəkkür edirəm, Leyla xanım sizə. Tunar, sağ ol, qaqaş. Sən də sağ ol. Başqa bir sözün var mı? Heç bir sözün qutardı mı? O zaman demişdin ki, Leyla xanımı çox istəyirsən. Sonra mən demişdim, bəs ən çox kimi çox istəyirsən? Nə demişdin onda? Ən çox. Yadına sal. Səndən həkimi. Ay, sağ ol, səndən həkimi. Sənə halal olsun. Təşəkkür edirəm. Nazlı, səndən gələcək Tunar. Aparıcılar xəstələnməsin deyə hələ Xəzərin mətbəxində dondurma yoxdur. Onun yerinə 2 dənə şokolad Lalə xalanın adından verirsən ona ki, mən uşağın yanında yalançı ola bilmərəm. Sağ olun. Ümumiyyətlə, heç bir sahədə yalanı sevmirik və hər yerdə doğruları deyirik. Necə ki, həkimlərlə bərabər biz gəlib sizə doğru olanı göstərmək, xidmət etmək, doğru olanla müalicə etmək, doğru olanla şəfanızı qazanmaq istəyirik. Xüsusi bizim sponsorumuz Leyla Zülfüqarova az öncə vurğulandığı kimi 13 apreldə Bərdə, 14 apreldə Qəbələ, Bərdədə yerimiz bəlli, ömürdən pay, Qəbələdə sağlam həyat tibb mərkəzində pasient qəbulu icra edəcəyik. 059-84-84-84-dən zəng edə bilərsiniz. Onunla birlikdə həm də Günel Ümid, uşaq nevroloqumuz bizimlə birlikdə gələcək. Əgər uşaqlarınızda epilepsiyalar varsa, siz taramaya ehtiyac duyursunuzsa, bütün analizlərin, təhlillərinə və dəqiq diaqnozun qoyulmasına nevroloji problemlər çoxdursa, o zaman müraciət edə bilərsiniz bizə. Hər biriniz və Sənan Xankişiyev Şəmkirdə olacaq. Ağız üçənə cərrahiyyəsi ilə bağlı Sənan Xankişiyevə müraciət edə bilərsiniz. 055-210-0143-dən implantların əkilməsidir, çənə əməliyyatlarıdır, sümük köçürülməsidir, ağır dişlərin çəkilməsidir. Bir sözlə, ağız üçənə cərrahiyyəsi ilə bağlı doktorumuz 27 apreldə Şəmkirdə olacaq və
digər tərəfdən Bəhruz Ağayev bizimlə bölgə səfərlərində olacaq. Uroloq androloqumuzdur. Ağcabədidə 21 apreldə, Şəkidə isə 27 apreldə sizinlə birlikə görüşə gələcəyik. Allahın izni ilə uroloji, androloji problemlər, əziz xanımlar, bəylər, böyrək, əziz bəylər, prostat vəzi və təbii ki, CD kanalı ilə bağlı problemlərinizi doktorlarımıza ünvanlaya bilərsiniz. Diqqət üçün təşəkkür edirik və buraxılışımızı davam etdiririk. Mənə bir şey maraqlıdır. Bu sarayla bağlı bir sənəd olmalıdır da. Deyilmi? Bu uşaq uşaq evindən veriləndə belə bir sənəd olmalıdır. Bu sənəd hardadır? Çünki biz dünən xaladan soruşduq. Hansısa bir sənəd varmı xala? Bir baxaq. Görək doğrudan da mı orada alınanda rəsmi ata adağa Hüseyin yazılıb? Dedi ki, yox, biz belə bir sənət görməmişik, heç nə yox idi. Amma məncə belə bir sənət olmalıdır. Və bu sənədi də axtarıb tapacağıq biz. Ki, bu sənət kimdədir? O sənətdə nələr yazılıb, nə kim məlumatlar var? Digər tərəfdən biz dedik ki, Knyaz kişini axtarırıq. Və bizə zəng gəldi, dedilər ki, Qnyazı təxminən 15 dəqiqə əvvəl bu ərazidə görmüşük. Və bunu deyən kimi əməkdaşlarımız çıxdı yola və indi bir neçə dəqiqə sonra ora çatacaqlar, oradan birbaşa bağlantı ilə çıxacaq. Görək onu orada tapa bilirikmi, yoxsa yox. Əzətlə bağlı bir telefon zəngimiz olacaq, amma buna qədər Knyazın axtarışı ilə bağlı bir də fotoların ekrana gətirilməsini, indi qızı söz verdi ki, birinci günə kimi başqa fotonun da gətirilməsini təmin edəcək. Mən dediyim ki, əməkdaşlarımız yol gedirlər, sadəcə şəhərdəki yollardan hər kəs xalidir. Tıxac olduğu üçün hələ ki deyilən məkana çata bilməyiblər və çatdıqları an biz canlı bağlantıya keçəcəyik. Axtarışımızı davam etdiririk. Qnyaz Çərkəzoğlu Məmmədov, Binəqədi Xırdalan Memar Əcəmi Pirşağı tərəfdə görüldüyü iddia edilir. Sərxoş vəziyyətdə gördüyü iddia edilir. Deyilənə görə üz gözünü tük basıb və bir idman geyimindədir. Üst geyimindədir və kim ki onunla bağlı hər hansı bir informasiya əldə etsə, təsir dairəsinin qaynar xətlərinə dərhal zəng etməsini istəyərdik. Hətta görürsünüz, artıq insanlar bilir və birini görəndə də digərinə bunu televizorda axtarırlar deyir. Bəli, axtarırıq. Biz Knyazı axtarırıq. Hər hansı bir məlumatı olan olsa bizə müraciət etsin. Son görüldüyü yerdə kameranın açılması üçün polisə də müraciət edəcəyik. Ümid edirəm ki, odur və biz onu qısa zamanda tapacağıq. Əzətlə bağlı bir zəng var, amma bu zəngi təqdim etməmişdən öncə dünən xalanın danışığı yarımçıq qalmışdı. Saranın xalası, onu böyüdən qadının bacısı, bizim kameramıza nələri danışıb, onu izləyirik. Daha sonra əzətlə bağlı gələn zəngi salamlayacaq. Övladı vardı. Var idi bala. Bir oğlu vardı, bir qızı. Qız rəhmətə getdi. Oğlu da nişanladı, rəhmətə getdi. Avariyada rəhmətə getdi nişanlı. Qaldı bala, heç yana mümkünü olmadı. Getdi yetimxanadan, getdi. Yaxşı da saxladı, ha, yaxşı da saxladı. Öz balasından çox üstürdü onu. Deyirdi o nişanlımdan, bunu çox üstürəm. Getdi, onu götdü, gəldi, bala, 5 yaşı vardı. Birbaş uşaq evindən gətirdi. Hə, uşaq evindən gətirdi. Hə, ondan sonra böyütdü, ailə qurdurdu, bala. Yətər oldu ki, qərara gəldi ki, mən gedirəm uşaq evindən uşaq. Qaldı bala tək, heç kimə də yaxın durmadı da, bacıya qardaşa ki, onun anası var, onun atası var, mənlə dolanmayacaq bu uşaqlar. Elə məsləhatı gedim, oradan götürüm. Allah haqqı bala, ondan da xəbərimiz yox idi. Elə bir qəfil gördük ki, uşaq götürüb gəlib. Gəlib ki, getdi, gördük ki, 5 yaşında uşaqdır. Hə, bu belə. Elə buradan getdi, Bakıya dərhal da uşağı götürüb gəldi. Hə, 2 günə gəldi oradan. Pul vermişdi? Ha? Pul vermişdi? Yox.
Vallah bilmirəm, onu deyə bilmərəm. Elə bilirəm, neyi vardı pul verirdi onun, yox. Heç bir sənədi falan, heç nəyi yox idi üstündə? Qızın, heç nəyi yox idi, heç nə. Dayında o sənəd kağız mağız olar, ondan xəbərim yoxdur valla. Bacınız o haqda seçindir? Yox, yox. Bir bacılığı vardı onun, o tanışdığına, onu ilə getdi götdü, o da rəhmətə gedirdi. Onu ilə getdi götdü, o özü də götürmüşdü o uşaqdan. Oğlan uşağı götürmüşdü. O tanışdığı verdi, onunla götürmüşdü. Day pul verib, verməyib. Onu bilirəm ki, bunun köpüyü də yox idi. Bəs uşaq bura gələndə adı nə idi? Yəni uşaq evində onun adı nə qoyulmuşdu ki, gəlib bura? Ondan xəbərim yoxdur. O qədər xəbər alırdım ondan, ay bacı. Bunu bilirsən sən anasından, bacısından, ona qardaşından varsa, yazıqdır da. Mən özüm satgan xəstə vaxtı deyirdim ona. Özün satgan bunu culaşdır, görsün da. Dayanın, saxlayın, aha. Telefon zəngi olacaq mı? Az öncə dedim ki, ola bilər ki, Əzət, biz səndən çox mən həyəcanlandım. Biz DNT testindən öncə bilək ki, o sənin qızındır, yoxsa yox. Necə bilə bilərik? Az öncə nə dedik? Sənəd. Bu sənəd hardasa var. Sənəd var ki, orada yazılıb ki, bu Sara Ağa Hüseyin qızıdır, yoxsa yox, təhvil verilərkən. İndi var, yoxdur, yox verir. Var. Var? Var. Tapıblar onda. Sənədin kimdə olduğunu bizə deyəcək zəng var. Biz indi o telefon zəngini alacağıq, qoşacağıq, sənədin yerini soruşacağıq və bundan sonra o sənədin birinci günə kimi bura gətirilməsini təmin etməyə çalışacağıq. Əməkdaşlarımız əlaqə yaradırlar bu xəbəri bizə verəcək adamla. Mən ona qədər Dilavər xanımı dəvət etmək istəyirəm. Dilavər xanım, yaxınlaşın zəhmət olmasa, xoş gəlmisiniz. Və digər tərəfdən də Leyla Bayramovanı istəyirəm dəvət edim. Çünki Dilavər xanım onun sorağına gəlib. Leyla xanım, xoş gəlmisiniz. Bizim cərrah, mamolog, onkolog və süd vəzi mütəxəssisimiz. Dilavər xanım, nədir problemi? Mən şahidim, sinəmdə, süd vəzimdə şiş var. Sinəmdə, süd... Ümumiyyətlə, mən çox üzür istəyirəm də. Mən belə baxanda birinin digərindən böyük olduğunu da görəm. Eləmə, elədirmi? Ağrıyırmı nəsə qoymuşsam mı, yoxsa qoymuş? Xeyr, heç nə qoymamışam, amma ağrısına da dözə bilmirəm. Ağrısına dözə bilmirsən. Ağrı varsa, düyün varsa? Mütləq şəkildə müayinələrimizi aparacaq, anamnez toplayacaq. Gələn həftə inşallah mən sizə məlumat verəcəm narahatçılıq barədə. Ümumiyyətlə, xanımlarımızı ən çox süd vəzi ağrıları narahat edir. Bəzi xanımlar var ki, mastopatiya xəstəliyim var deyərək müraciət edirlər. İllərdir müalicə alıram, kurs-kurs dərman müalicələri alıram, amma bu dəyişiklik keçib getmir deyən xanımlar olur. Mən ona aydınlıq gətirmək istəyirəm ilk öncə ki, ümumiyyətlə, mastopatiya adlı bir xəstəlik yoxdur. İndi Dilavər xanımın problemi nədir, onu bilmirəm, onu araşdıracaq. Amma ümumilikdə mastopatiya adlı bir xəstəlik yoxdur. Bu, süd vəzin fibrokistik dəyişikliyidir və bu dəyişiklik olduğu üçün bu bir durumdur və bunun spesifik dərman müalicəsinə də ehtiyac olmur. Sadəcə olaraq, iki qadından birinin süd vəzi bu quruluşda olur. Biz onu araşdırmalıyıq ki, xanımlarda hansısa bir dishormonal problemi var, ginekoloji bir problemi var, hormonlarda disbalans mı var, endokrin patologiya mı var? Belə çox mu olur ki, bir sinir... süd vəzi digər süd vəzindən böyük olur, bir döş hissəsi digər? Xanımın özündə asimetriyalar çox xanımlarımızda olur. Bu, normal fizioloji haldır. Amma süd vəzin çox asimmetrik olmasını mütləq şəkildə araşdırırıq. Bəzən süd vəzi xərçənginin göstərgəsi olur bizim üçün ki, bir süd vəzi böyüyür, onun içərisində şiş toxuması olduğu üçün o böyüyür. Düyünü əllə hiss edirsən mi? Mən özüm əllə. Özün hiss edirsən. Çoxdan mı var? Bəli, 35-ci ildir. 35-ci il? 2-3 dəfə həkimə getdim, daha doğrusu həkimlərdən küsdüm, gəldim, oturdum. Çünki həkimin böyrü... Niyə Dilavər xanım, həkimdən küsməmsən, sağlığından küsməmsən? Bilirəm, ondan da küsmüşəm, özüm dərk eləyirəm. Bir dəfə çox sıxdı həkim mənim. İnanın ki, bir həftə ağladım elə ona sıxmağından. Yəni sıxdı nəsə müayinə? Sıxdı, hə. Ki, baxın, görmüşək haradadır, nədir? Yəqin ki. Hə, ona görə də bir dəfə də getdim. Dərman verdilər, mənə atdım. Bir şeydə bəlkə də yaradıblar sıxa-sıxa. Ona görə düzdür. Sonra bir xanım burada ağlayanda, mən də ağrıyırdım, pis ağrıyırdım. Xanımı ağlayanda görəndə dedim, yox. Getməliyəm. Getməliyəm, hə.
O xanım çox ağlayırdı, bir de məndən cavan xanım idi, ağlayırdı. Gəlməkdə düz etmisən. Ama sen bilirsen de o xanım sevinç göz yaşından ağlayırdı. Eğer burada olanı deyirsənsə. Mən elə evdə baxırdım. Studiyada olanı deyirsən, yoxsa ha, rayonda biz gördüyümüzü. Rayonda birinə demişdilər, törəmə var ağlayırdı. Ama birinə dedik ki, xoş xəssəlidir, sevincindən ağlayırdı. Xatırlamıram hansı rayona getmişdisə. Ha, rayonda, mən xatırladım, Tovuzdakı qadın. Hamıya müraciət evde etdik oturup ki, bir gülü. Evdə oturub baxırdım efirdə. Gördüm, xanım ağlayır. İndi mən sənə arzuluyuram ki, o biri xanım kimi burada ağlayasan. Yəni sevinç göz yaşından. Çox sağ olun. Allah köməyiniz olsun. Amma birinci baxması lazım. Yaxşı. Görək nədir, nədir. Bəlkə də biopsiya alacaq. Həqiqətən də illərlə süd vəzi şikayətindən otururlar evdə. Amma qorxusundan getmir ki, mən gedəcəm, həkim mütləq mənə onkoloji bir xəstəlik deyəcək, qorxusundan getmir. Bəziləri isə həqiqətən də xanım kimi həkimdən bezir, yorulur, dediyim kimi. Heç bir səbəb olmadan müalicələr yazılır bəzən xanımlara. Bizim üçün vacibdir ki, süd vəzində xərçəng, xərçəng yönü xəstəliyi, xoş xəstəli törəmələr, bir də ki, iltihabi xəstəlikləri aşkarlayaq. Bunlar yoxdursa, artıq heç bir müalicə lazım deyil süd vəzində. O dediyimiz kimi, ağrılara səbəb olan fibrokistik dəyişikliyi olan xanımları biz sadəcə olaraq ildə bir dəfə nəzarətə buraxırıq. Xanımımızı da inşallah müayinə edib sizə xoş cavab verərik. Sadəcə niyə dəhşətə gəldim? Sizin indi 59 yaşınız var, deyilmi? 35 il bundan qabaq 24 yaşından mı var? Gənc ikən mi? Bəli. Ana olmuşuz mu? Bəli, iki evladım var. Süd vermisiniz mi? Birinə vermişəm ilk. Yəni ondan sonra mı yaranan? Uşağa verəndə mən. Hə, ondan sonra, çünki çoxusuna süd verəndə sonra. İkinci uşağa yox. Hmm, başa düşdüm. Hər halda Leyla xanım bizim süd vəzi üzrə mütəxəssisimizdir və elə peşəkarcasına bunu bir araşdıracaq, axtaracaq. Baxın, lazım olsa yəqin ki biopsiya edəcək. Görək nədir? Olarsa, bəli. Törəmi olarsa. Amma olmama ehtimalı da var. Yaxşı mı? Get, inşallah gələn həftənin bu vaxtına kimi biz cavab deyərik. Leyla xanımın təşəkkür edirəm. Əyləşə bilərsiniz Dilavər xanım. Leyla xanım nə qədər yanımdadır. Mən bir də müraciət etmək istəyirəm və hər zaman bu sözü deyirəm, bugün yenə deyəcəm, hər dəfə deyəcəm ki, digər həkimlərimizə mütləq gedin, məsləhətdir, deyirik, sağlamlığınızın qeydinə qalın. Amma mən məni çox istəyən qadınlara Leyla xanımla bağlı ərk edərək deyirəm ki, sizdən tələb edirəm. Leyla xanımın yanına getməlisiniz. Bir gün ağlamamaq üçün mütləq getməlisiniz. Müayinələrdən keçməlisiniz. 13 apreldə Bərdədə olacaq. Zaman az qalıbdır. Gəlin deyirəm. 20 apreldə Şəmkirdə olacaq Şans Klinikasında. 21 apreldə Ağcabədidə MedCity Regional Klinikdə, 28 apreldə Şəkidə Alfamed'də. Baxın, qarış-qarış, bölgə-bölgə sizin üçün gəlməyi nəzərdə tutmuşuq. Keçən dəfə biz təklikdə danışırıq, özümü onlara yardım etdikcə çox xoşbəxt sayıram deyir və biz həqiqətən də sizə xidmət etməkdən böyük xoşbəxtlik yaşayırıq və hələ vaxtında sizə bir faydamız toxunarsa iki qat xoşbəxt olmuş oluruq. Ona görə də bu bölgə sayıları çoxdur, getdikcə daha da çoxalacaq, sizə daha yaxın olacaq. Gəlin, ultrasəs müayinələr etsinlər, baxsınlar. Lazım olarsa, təbii ki, digər detalları da Leyla xanım həyata keçirəcək. Təşəkkür edirəm sizə. Bölgələrimizdə görüşmək ümidilə. 055-570-0150 Leyla Zülfü, Leylalarım çoxdur. Bak. Günaylarım da kiləşdi, Leylalarım da, Kamillərim də, həkimlərim artıq qoşa-qoşadır. Leyla Bayramovanın əlaqə nömrələri 055-570-0150-dir. Yaxınlaşa bilərsiniz həm Bakımızda, həm də bütün bölgələrimizdə. Və Ağcabədiyə Şəmkirə sadəcə onunla deyil, digər həkimlərimizlə də birlikdə gedəcəyik. Nazlı Qasımova ilə gastroenterolog, hepatolog, endoskopistimizdir. Ağcabədi MedCity regionalda zond udumu həyata keçirəcək Nazlı xanım. 20-si Şəmkirdə Şans Klinikasında olacaq. Mədə barsa, qaraciyər, öt kisəsi, hepatit virusları, kimin nə problemi varsa Nazlı Qasımovanın yanına gələ bilər. Amma 055-297-33-31-dən indidən qeydiyyatdan keçməyiniz lazımdır. Digər tərəfdən Sevinc Əhmədovaya təşəkkür edirik. Bizim endokrinologumuzdur. Şəkəriniz varsa, zobunuz varsa ki, az öncə xanımlarımız da şəkərdən şikayət etdilər. Ağcabədi xüsusi müraciət edirəm, çünki Şəmkirdə yetərincə pasiyent kütləsi var. Ağcabədiyə müraciət edirəm. 21 apreldə Ağcabədi MedCity regionalda olacaq, 20 aprel Şəmkir Şans Klinikasında. Və təbii ki, əgər təkcə zob şəkər deyil, sizdə insulin dirənci varsa, köksünüz arıqlamaq istəyirsiniz, digər tərəfdən osteoporoz, sümük əriməsi, ayaqlarda göynəmə, təzyiqlə bağlı problemlər, hər biriniz Sevinc Əhmədovanın qəbuluna dəvətlisiniz. Və mən dedim ki, biz Ağcabədiyə gedəcəyik ayın 21-i, amma efir başlamamışdan öncə mənə dedilər ki, Ağcabədidən bir xanım
məhz bizim sorağımıza gəlib və məhz məni görmək istəyir. Mən də dedim, ay, o nə sözdür? Ay anam, sən xoş gəlibsən, səfalar gətiribsən. Mən sizə, siz mənim ürəyimsiniz, vurğununuzum, sizin insanlığınızın, ləyaqətinizin, vətənpərvərliyinizin vurğunuyam. Odur ki, şairə demək istəmir, ağzıma gəldi, Gəncəğcə bədiliyəm. Ay, nə gözəl. Mələklər də mənimlədir kitabının müəllifiyəm. Nə gözəl. Və sizə şiir həsr eləmişəm. Qələminiz var, çox gözəl. O, xaiş eləyirəm, o şiirə icazə verəsiz burada deyim. Sizdən çox xaiş eləyirəm. İnfak keçirmişəm gizdin. Ay, Allah köməniz olsun. Ürək həkimim var, bax. Deyirəm, birdən o dünyalıq olaram, o ürəyimdə getməsin mənim. Sizə qarşı olan məhbətim. Bir sual verim, sonra şeiri eşidim. Buyurun. Efir önündə bizi indi izləyən, bizi sevən, xüsusən də bölgələrdə nənələrdir. Tez-tez eşidirəm ki, məsələn, deyirlər, qaynanam sənin üçün ölür. Deyirəm, ona çoxlu salam deyərsən, öpərsən. Analar bəli, izləyirlər, sevirlər bizi. Bax, orada efir önündə görsənən kimi var mı buralar? Necədir canlı gəlib izləmək? Canlı gəlib izləmək daha gözəldir. Daha gözəldir. Siz də Azərbaycanımızın mələyisiniz. Odur ki, biz elə bura həmişə gəlmək nətər demək yaxşıdır. Yəni, zəruridir. Yəni, əstağfurullah. Sən çox yaşanan və təbii ki, əgər... Həyəcanlıyam, bağışlayın. Yox, əstağfurullah. Qüsurlarım var. Ürəyindən gələn sözləri misralara düzmüsənsə eşidək. Çox sağ olun. Buyurun. Yox, əstağfurullah. Bu günlərdə sizə gətirmişəm. Can, çox sağ ol, ana. Siz günlərə layiqsiniz. Çox sağ olun, çox minnətdaram. Allah razı olsun. Daha böyük hədiyyə layiqsiniz. Çox sağ olun, əstağfurullah. Mən də onu sizə təqdim etdim. Buyur, anam, buyur. Hamısını deyim, yoxsa vaxtınız varsa? Qısaca olsa daha yaxşı olar, amma deyə. Çox sağ olun, Lalə xanım. Azərtəc ləqəbini boş yerə verməyiblər. Çox da ağlın kəmalın Azərbaycan mələyi. Hamıya nəsib olmur, gözəllik, ağıl, kəmal, tanrım sənə bəxş edib belə böyük ürəyi. Dünyamızın solmayan gül çiçəkli yazısan, əsl Azərbaycanlı Azərbaycan qızısan. Xırdalamaq nə lazım, yeridir tərif desəm. Səndən hamı razıdır, haqqın yolun gedirsən. Dəyərli sözlərinlə ürəyimə girirsən, mənə qalsa deyərdim göylərin ulduzusan. Əsl Azərbaycanlı Azərbaycan qızısan. Şükür olsun yurdumuzun yaxşı ki, yaxşısı var. Yaxşılara yar olsun, göydəki pərvərdiyar. Apardığın verilişə xalqın ehtiyacı var. Vətənpərvər aşıqın kamanısan, sazısan, əsl Azərbaycanlı Azərbaycan qızısan. Sadəlik gözəllikdir. Bunu deyib dahilər. Dahi sözü yaşayıb neçə illər əsrlər. Həqiqət axtaranlar o yollarlarda gedər. Oxşarın var günəşə, gözəlliyin nazısan. Əsl Azərbaycanlı Azərbaycan qızısan. Şərəfinə yazdığım... Sağ olun, çox sağ olun. Şərəfinə yazdığım bu şeiri qəbul et. Verilişinlə həmişə zirvələrə doğru get. Sən də öz izlərinlə qalıb ürəklərdə pid. Ay, gözəl Lalə xanım, şiirimin də duzusan, əsl Azərbaycanlı Azərbaycan qızısan. Çox təşəkkür edirəm. Çox sağ olun ki, minnətdaram ki, bu şiiri mənim ürəyimdə qalmadı. Mən icazə verdiniz, bunu dedim, minnətdaram sizə. Sevgini ürəkdə saxlamaq mı olar? Çox təşəkkür edirəm. Çox sağ olun. Ayağına sağlıq, ürəyinə sağlıq, anam. Minnətdaram, Dalə xanım, minnətdaram. Siz də əsr Azərbaycan anasısınız, ağ saçlı, örtəkli. Mən bunu sizə bağışlayıram. Çox təşəkkür edirəm və bunu, bu mənim üçün çox dəyərli misralar idi, ürəkdən süzülən misralar idi. Sağ olun, ayağınıza sağlıq, var olasınız, bəli. Necə? Var, eynən. Yəni ki, burada mı yazılan? Bəli, bəli, eynən biləsiniz. Çox sağ olun. Can, çox minnətdaram. Təşəkkür edirəm. Bəli, bütün bunlar gözəl idi, bütün sevgilər gözəldir, paylaşdıqca çoxalır. Çox istəyərdim ki, Saranın da bundan sonra sevgisi, ana sevgisi öz yerini tutmuş olsun. Bilmirəm, dolar mı, dolmaz mı, amma deyirlər ki, vəsiqəsi bir nəfərdədir. Görək kimdədir. Kimdir Aytən telefon bağlantısında məndən? Adının çəkilməsini istəmir. Tamam, hörmətlə yanaşacaq. Xanım, salam. Salam. Hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyir. Axtardığım bir işlə bağlı yardım etmək istəmişsiniz. Çox gözəl. Bəli. Kimdədir sənəd? Sənəd dayısında. Aa, dayısı, onu, Saranın dayısında. Onu saxlayan arvadın qardaşında. Onu saxlayan qadının qardaşında. Aha. Dəqiq bilirsinizmi? Dəqiq, dəqiq. Çox təşəkkür edirəm. Qardaşın adı nədir? İsa. İsa. Hı-hı. Sənədlər, gerçəklər?
İsa qardaşdadır deyirsiniz. Bir dənə söz demək istəyərdim. Əgər studiyaya qoşulsaydım. Siz studiyadasınız mənəm. Lalə Azərtaş da sizlə danışan və bütün izləyicilər eşidir sizi. Studiyaya baxıram, nəsə bir arvatla danışsın. Siz bizi tezliklə gec görürsünüz bir neçə saniyə sonra. Buyurun. Aha. Lala xanım, əvvəlsə salamlayıram. Əleyküm. Bir dənə ona mən sual vermək istəyərdim ki, Sara xanım. Əzətəmi Saraya mı? Saraya. Saraya, buyurun. Sara, eşidirsən mi? Cavab verəcəksən, mikrofonu açın, buyurun. İki dənə oğlum var denən, onlar hardadır? Onu səninə soruşmaq istəyərdim. İki dənə oğlu var onun. İki oğlu var? İki oğlu var. Niyə onlar ona baxmır, yaxınlaşmır? Biri universitetdə oxuyur, mənim eşitdiyimə görə, məlumat aldığıma görə. Aha, Saranın universitetdə oxuyan oğlu var. Aha. O uşaqları anda, bilmirəm, indi demək olar, olmazdı deyə. Bəzi şeylər olmaz, əməkdaşlarımıza deyərsiniz, görək nə dərəcədə doğru məlumatlardır. Aha. Tamam, o zaman dayanaq. Dayanaq Aytan. Bircə bunu deyə bilərəm ki, eşitdiklərimi inanmaq istəmirəm. Gerçək olmasını istəmirəm. Amma üstündən də keçməyəcəm. Aytən, dərhal İsa kişini tapaq. Dərhal tapaq. Amma biz Saranın dayısını tapacaq, amma ağlımda bir sual qaldı. İki oğlu haradadır? Sara, iki oğlum mu var? Açın səsi. Sara, iki oğlum mu var? Var. Var. Bircə kəlmə soruşmaq istəyirəm, detalları sənlə birinci gün danışaram. Haradadır evlatların? Sən mən dedim, nə ailə qayğı görmüşəm, nə ata, nə ana, nə də övlad qayğı. Kimsəsiz, nə evlat qayğısı görməmişəm. Uşaqlar yanında deyilmi? Uşaqlar mənlə qalmır. Sən də qalmırlar? Yox, biri də onu su topur, biri də əskəriyə gedir. Mən bircə şey bilirəm, belə də olmalıydı, belə də olmalıydı, körpəlikdən atılan bir uşağın həyat taliyi belə də paramparça olmalıydı. Bunlar da niyə arz uşağına baxır, dayı Lalə xanım. Amma biz səbəb bilmirik, səbəb bilmirik. Yox, axanda bugün Sarana əzəti qınamağa ixtiyarı yoxdur, söz demək ixtiyarı yoxdur. Çünki eyni həyatı, eyni taliyyə yaşıyır. Bir zənglə hər şey dəyişdi. Bugün arasında deməli almaq acından kənara çıxmayıb da. Sözün açığı məni eşitdiklərimdən sonra qəribə bir istibasdı. Dostlarıma təşəkkür edim. Hər halda biz zəng edən şəxslə danışaq yenə. Və Fərhad çatdı mı dostlar? Knyazaq? Oradadır. O zaman onunla da bir bağlantı yaradarıq. Təsir dairəsinin tərəfdaşlarına təşəkkür edirik. Xüsusi sponsorlarımızdan biri Leyla Zülfüqarovadır. Leyla Zülfüqarova lor cərrahımız olaraq ağız çənə boğazla və burunla bağlı əməliyyatları icra etmək üçün 13-ü Bərdəyə, 14-ü Qəbəliyə gələcək və birbaşa
Tamam. Və qəbullar həyata keçirəcək. Endoskop aparatı da özü ilə birgə gətirəcək. Bir xəbər aldım, indi bölüşəcəm sizinlə. Sənan Xankişiyevə təşəkkür edirəm. Ağız üçənə cərrahımız olaraq 27 apreldə Şəmkirdə patient qəbulu həyata keçirəcək. İstanbul NS-ə minnətdarlığımız var ki, tez-tez Türkiyədən və digər ölkələrdən tanınmış həkimlərin ölkəyə gəlişini təmin edir. Sevinc Əhmədovaya minnətdarlıq təsir dairəsinin xüsusi sponsorlarından biridir. 20 apreldə endokrinoloqumuz olaraq Şəmkirdə, 21-i Ağcabədidə olacaq. Leyla Bayramova süd vəzi mütəxəssisi və cərrah mamoloq onkoloqumuzdur. 13 aprel Bərdə, 20 aprel Şəmkir, 21 aprel Ağcabədə, 28 apreldə Şəkidə patient qəbulu həyata keçirəcək. Yeganə Rosi bəbəyə təşəkkür edirik. Yeganə xanım cərrah mama ginekoloqumuz olaraq 27-si Şəmkirdə Şans klinikasında, 28-i Şəkidə Alfamedda patient qəbulu həyata keçirəcək. Günay Əliyev oftalmoloq cərrahımızdır. Gözlə bağlı müayinə, müalicə və cərrahi əməliyyatları həyata keçirir və gözəl gözləriniz 100% görməli devizi altında çalışırlar. Narınc Psixologiya Mərkəzinə təşəkkür edirik. Günü sabah və biri gün xarici və yerli mütəxəssislərin təqdimatında 6-cı Beynəlxalq Ailə və Uşaq Psixologiyası Konferansı keçiriləcək. Əlaqə nömrələrindən ətraflı məlumat ala bilərsiniz. Nazlı Qasımova gastroenteroloq, hepatoloq, endoskopistimizdir və Nazlı xanımın qəbullarına 20 apreldə Şəmkir, 21 apreldə Ağcabədidə yazıla bilərsiniz gördüyünüz əlaqə nömrələrindən. Günay Rəhimovaya təşəkkür edirik. Günay xanım bizim ürəklə bağlı suallarınızı ünvanlayacağınız həkimimizdir və bilirsiniz ki, stimulyator aparatları ilə ürəyin nəbzini təmin edirlər. Günel Ümidə təşəkkür edirik. Günel Ümid uşaq nevroloqumuzdur və uşaqların nevroloji problemləri ilə bağlı 13 apreldə Bərdədə, 14 apreldə Qəbələdə. Ona yaxınlaşa bilərsiniz. Leyla Medical Center-a günün istənilən saatında 7:24 gecələrdə yaxınlaşa bilərsiniz. Ani uşaqların halında pisləşmə görərsinizsə və yaxud evə də xidmət olaraq dəvət edə bilərsiniz onları. Röya Musayevaya minnətdarlığımızı bildiririk. Vertebrolog osteopatımız 27-si Şəmkirdə, 28-i Şəkidə patient qəbulu həyata keçirəcək. Bəhruz Ağayev uroloq androloqumuz olaraq 21 apreldə Ağcabədidə, 27 apreldə Şəkidə patient qəbulu həyata keçirəcək. Kamil Cəfərova minnətdarlığımız var. Əgər siz burun əməliyyatı ilə bir dəfə yekunlaşmaq və öz güvənliyinizi qorumaq istəyirsinizsə, təkrar əməliyyata ehtiyac olmasın. Ona yaxınlaşın. Yox, ehtiyac varsa yenə də ona yaxınlaşın. 057-704-0404-dən və Slavyankaya minnətdarlığımız var. Təbii bulaq sularıdır. Su isə həyat deməkdir. Daim su için deyirik. Minnətdarıq bütün dostlarımıza və Fərhad oradadır. Qoşun görək nə deyəcək? Görüntülü istəyirəm. Tapıb mı orada? Qınyazım. Özü məlumat versin mənə. Görüntülü, WhatsApp-la görüntülü əlaqə yaradaq. İsanı tapaq. Saranın dayısını tapaq. Sənədi tapaq. Saranın dediklərinə ana qayğısı görməmişəm, nə ata, nə evlad, nə həyat yoldaşı, nə də kimsə. Və indi çox... Çox qəribə bir xəbər eşitdim. Fərhad, salam. Fərhad, deyilən yerdəsən. Bu təkərlər sentral adlanan ərazidəyəm hal-hazırda. Bir neçə dəqiqə qabaq. Bir saatı keçər artıq. Və? Fərhad, və? Binəqərlər sentral adlanan ərazidəyəm hal-hazırda. Bu 179 nömrəli məktəb yanında peraşı satılan deyilən bir yer var. Bax, buradır. Deyilən bir yer buradır. Hər kəsə buralarda görüblər. Bəs indi? Var mı? Yaxınlıqda bir ətrafı yaxşı araşdır. Dünyadan heç bir xəbər yoxdur. Dünyadan bir xəbər yoxdur. Yəni, buradakı olan əhalidən də soruşdur. Sən fotoları, Fərhad, mən eşit. Fotoları göstər, fotoları payla. Əgər orada görülübsə, ola bilər ki, tanıyacaqlar ki, bəli, biz də gördük bir neçə dəqiqə bundan öncə.
Ancaq Lara xanım, bu 79 nömrəli məktəb 2 dənədir. Biri köhnə məktəbdir, biri yeni məktəbdir. Biz yeni məktəbə də getdik. Yeni məktəbdə bizə dedilər ki, 10 gün bundan qabaq Kinyazı burada görüblər. 10 gün bundan qabaq? Bəli, bəli, bəli. 10 gün qabaq. Hər halda fotoların yayımını həyata keçir. Tamam, başlayın. Əlaqə nömrələrimizi oradakı izləyicilərlə bölüş. Bu dəfə də əlimiz boşa çıxdı. Amma eyb yox. Axtara-axtara tapacağıq. Yenə deyirəm, bəlkə də yeni foto bizə yardım etmiş olacaq. Mən Saranın yanına keçməliyəm. Kimlə? Knyazla mı bağlı? Tamam, o zəngi alım, sonra keçim. Çünki mən eşitdiklərimdən sonra biraz... Alo. Alo, salam. Salam xanım, salam. Bir dəqiqə oğlum görüb danışsın. Oğlunuz görüb, verin, zəhmət olmasa. Salam xanım. Salam, siz görmüşsünüz mü? Yarım, yarım saat bundan qabaq, bəli, bəli. Harada gördünüz? Razində. Aa, Bakı xanımda. Bəli, bəli. Adını soruşdunuz mu? Yox, adını soruşmadım, həmən baxdım. Nə danışdı? Siz bilirdiniz biz onu axtarırıq, yoxsa indi görürsünüz? Yox, yox, indi efirdə görəndə tanıdım sırası. Dediniz ki, yanımda içkili idi. İçkili idi. Danışdınız mı, nəsə soruşdunuz mu? O məndən soruşdu. Nə soruşdu? Biraz da dilində kusuru var idi. Və mən gördüm içkilidir, daha aralaşdım onu. Kusuru yoxdur dilində, xeyr. Ay, siz danışdığınız adamın dilində kusur var idi, deyirsiniz. Kusuru var idi, o qədər içmiş. Ola bilərmi ki, içib bir topuq vururmuş? Bəli, bəli, Lala xanım, ola bilər. O vəziyyətdə. Həmən partinin əynində, həmən bax, o başında çapıq, həmən adam. Başında çapıq. Bəli, bəli. Başında deyir çapıq, Sərxan, var idi mi? Xeyr, başında çapıq yoxdur. Qaşında, qaşında. Var, var. Qaşında, ha, bu qaşında, sol qaşında var belə. Qaşındakı çapıq eyni oydu, Lala xanım. Var, var, var. Dəqiq oydu deyirsiniz. Fotosunu çəkərdiniz də ən azından, şəkilini çəkərdiniz. Adını sorun çağırdı. Adam bilməyib, bəli görüb. Yox, mən bilmədim, mənim orada həkimlik işim var idi. Klinikanın da hansısa bir kameraları vardır ətrafda. Biz ona da baxa bilərik. Siz ora yaxın mı yaşayırsınız? Yox, mən gəlmişəm. Qohum evindəyəm. İndi bir iki saatədə də gedəcəm ora. İndi orada... Adam üzü beynimdədir, onu bilirəm. Zəhmət olmasa, çox xahiş edirəm, insanlıq naminə. Yenidən ora gedək, çünki mən xatırlayıram, biz Hüseyində belə bir şey etmişdik, nəticəsini görmüşdük. Yenidən ora gedək və bəlkə yenə rastlaşarsınız, dərhal oradan bizə zəng edin. Oldu, oldu. Təşəkkür edirəm, təşəkkür edirəm. Mən xatırlayıram, Hüseyində biz təkrar bir nəfəri göndərdik. Və nəticə əldə etdik. Deyir, bugün bu nədir? Hər şey dəyişir. Aha. Tamam. Mən hər halda yenə deyirəm, yenə bir çox sürətlə dəyişən məlumatlar. Sara haqqında elə informasiya eşitdim ki, hətta yarımçıq saxladım və dedim ki, eşitmək istəmirəm. Amma bunu mən ondan soruşmalıyam. Bunu mən ondan soruşum, yəqin ki, mənim mövqeyim dəyişəcək, əgər gerçəkdirsə bu. Aytən, məni eşidirsiniz. Kim var burada? Kərəm, Sara hanı? Sara yoxdur. Sara yoxdur. Aslında hər tərəfə baxın.